18 yaşlı Məryəm hardadır? Şok, bir ananın faciəsi, birbirinden ayrı düşen iki bacı ve bir kardeş. Bize danış, onları bir araya getirebilecek mi? Övladları kaçırılan ata kimi günahlandırır? Hayat yoldaş özü gedib oturup Türkiye'de. Mosul'da yalnız kalan iki körpe. Onlar xilas olabilecek mi? Xoşqədəm İlayət kızı İran'a kimin üçün getdi? Ve hansı haberle qayıtdı? Bugün bize danışda. Salam, hoş geldiniz. Hoş gördük. Həftəniz çox uğurlu olsun əziz tamaşaçılar. Çox uğurlu bir həftə diləyirəm. Dünən İrandaydım. İranda bizi izləyən, hər gün ekran başında olan, cənubundan, şimalından, nə bilməyib, bütün nöqtələrində İranda olan Azərbaycanlılarımız ki var, bizi izləyib, bizə dəyər verənlər. Təşəkkür edirəm, minnətdaram. İnanın, dünən bir neçə axtarışımla bağlı oradaydım. Eyni zamanda bilirsiniz ki, Afilə, Ofeliya adıyla tanıdığınız zaman sonradan əsl adı ortaya çıxdı ki, əslində Afilədir. Farizi aparır, 15.000 manat müqabilində orada girov qoyur, sənədlərini verir. Deyir ki, mən geri dönəcəm, pulu verəcəm, sonra Farizi buraxarsınız. O gedən gedir. Afilə bir daha Farizin yanına getmir, pul da göndərilmir əziz tamaşaçılar. Dünən eyni zamanda mən Fariz ilə görüşdüm. Çox belə, o qədər maraqlı faktlar ortaya çıxdı. Şəfqə xanım yadınızdadır da, dedi ki, məhkəmə olubdur. Siz bilirsiniz o məhkəmə nə ilə bağlı? Mən hələlik açıqlamıram əziz tamaşaçılar. O məhkəmə borcla bağlı deyilmiş. Mən açıq deyirəm sizə ki, mən utandım, dəhşətə gəldim. Mən dəhşətə gəldim ki, mənim bir qadınım getsin orada hansı məsələ ilə bağlı məhkəməyə müraciət edir. Hər bir şey açıqlanacaq. Eyni zamanda Ağay Əkbərlə də görüşdük, Farizlə görüşdük. Hər kəs öz fikirlərini dedi. Mən bizim əməkdaşlarımıza demişdim ki, Afilə də gəlsin. Bilmirəm, indi Afiləni xahiş edirəm, ikili ekranda mən rejissorumuzdan xahiş edirəm, onun görüntüləri də geçsin, söhbət geçsin, bilinsin ki, kimdir Afilə. Mən Afiləni demişdim ki, bizim əməkdaşlarımızdan ki, dəvət etsin, gəlsin. Onun da fikirləri bizim üçün önəmlidir. Bilirsiniz ki, həftənin 5-ci günü bir nəfər də zəng elədi. Dedi ki, mənim də başıma eyni hadisələr gəlib və bu zənglər dayanmır. İranda da deməli belə bir hadisə olubdu, oradan da bizə zəng gəldi. Sonra bugün səhər bir qadın ağlayaraq zəng etdi, Xoşqədəm xanım bizə də. Yəni mən anlaya bilmirəm, bilirsiniz. Qafilə yox. Afilə. Siz de üçüncü adı qoyursunuz. Afilə. Bax belə əziz tamaşaçılar, belə çox maraqlı bir deməli bir oyun mu deyim, nə bilim, bilmirəm vallahi. Yəni insan pul üçün bilmirəm, hələlik bilmirəm ki nələr var, Afilə xanım nələr deyəcəkdir, amma eyni zamanda 18 yaşlı Məryəm, şəkli ekrana gəlsin. Məryəm Sadıqova sentyabr ayının 30-unda evdən çıxır əziz tamaşaçılar. Sentyabr ayının 30-unda evdən çıxan Məryəmdən bu günə qədər xəbər ala bilməyib valideynləri. Bizim Məryəmin şəkli ekrana gəlsin. Məryəmin şəkli ekrana gəlsin. Məryəm Sadıqova axtarılır. Anası bu günlərdir ki studiyadadır. Atası buradadır. Ukraynadan gəldi. Məryəm Sadıqova məqsəd qızı. Mən tamaşaçılarımıza xahiş edirəm ki, çox diqqətlə baxın bu şəkilə. Çox diqqətlə baxın. Məryəm Sadıqova evdən çıxarkən bax bu cür olubdu. Amma günlər sonra anasına WhatsApp'da bir səs göndərir, eyni zamanda WhatsApp şəklini dəyişir. O hicablı şəkil gəlsin ekrana. Bacılar qrupuyla yazışırdı mənim qızım, dedi Məryəmin anası. Ata isə Ukraynadan gəldi və dedi ki, mən qızımın düz yolda olmamasını deyirdim. Həm anasına, həm özünə. Hər ikisi studiyamızdadır. Məryəmin atasını və anasını studiyamıza dəvət edirəm. Buyurun studiyaya. Bir valideyn üçün çox ağır əziz tamaşaçılar. 18 yaşlı evinin tək övladını itirmək.
Bir ata üçün əzabdır. Bir ana üçün işgəncədir. 18 yaşlı Məryəm Sadıqova Məqsəd qızı günlərdə axtarıq əziz tamaşaçılar. Sentyabr ayının 30-unda evdən çıxıbdı. Bacılar qrupu ilə yazışırdı. Bir dəfə evdən getməyə cəhd edibdi. Amma geri qaytarılıbdı. Məryəm Sadıqova Məqsəd qızı. Ekrandadır şəkli. O səs, xahiş edirəm dinləyək. O səslə də bağlı çox deməli fikirlər bildirildi. Və mən qısa bir anonsumuz var. Mən 5-ci gün getdim. Məryəmlə bağlı mənə xəbər gəldi və gecəni bütünlüklə küçələrdə olduq desəm doğrudur. 18 yaşlı Məryəm hardadır? Şok. Az sonra bizə danışdı. Dediyim kimi Məryəmlə bağlı gələn bir-birinin ardınca gələn xəbərləri idi. Məryəm Gürcüstana çıxarılmayıb əziz tamaşaçılar. Yəni bu dəqiq bir məlumatdır. Atası da, anası da bunu dedilər artıq. Özləri də araşdırıblar. Belə bir şey yoxdur. Məryəm Azərbaycanda. Məryəm Sadıqova Məqsəd. Ekranda şəklini görürsünüz. Deyəcəklərim var. Mən istəyirəm qonaqlarımızı təqdim edim. Bugün studiyamızda bizlə bərabər bu müzakirələrdə iştirak edəcək qonaqlarımız var. Onların təqdimatı ilə verilişə başlamaq istəyirəm mən. Zərifə Əliyeva, Azərbaycan Dövlət Pedaqoji Universitetinin dosenti, pedaqogika üzrə fəlsəfə doktoru. Xoş gəldiniz. Azərbaycan Uşaqlar Birliyinin koordinatoru Vasif Akifli. Vəkilimiz Şəfiqə Nağıyeva. Əməkdar artist Yusif Mustafayev, Narınc Psixologiya Mərkəzinin psixologu Narınc Rüstəmova, Şeyx Əbdül Mahmud Bəyov, əməkdar incəsənət xadimi, kino rejissor. Xoş gəlmişsiniz. 5-ci gün harada qalmışdır əziz tamaşaçılar? Xatırlatmamız varmı Şahin? İzləyək. Məryəmlə başlayaq. 18 yaşlı Məryəmin anası və atası da studiyamızdadır. Ümumiyyətlə, Məryəmlə münasibətiniz bir ata kimi necə idi? Yəni, anası ilə daha çox yaxın idi, yoxsa sizlə? Mən çox anası ilə münasibəti yaxşı idi. Ən çox ana ilə münasibətləri yaxşı idi. Axı, qızlar atanı çox sevir deyirlər. Sizi qızınızdan ayrı salmışdılar? Yox. Sadəcə mən qızıma dediyim sözlər, qızıma qarşı misal üçün iradlar. Bu nə vaxtdan başlamışdı sizin qızınıza o cür tənqidi fikirlər söyləməniz, iradlarınız nə vaxtdan başlamışdı? Təxminən 2 il olar. 2 il. 2 ilə qədər münasibətlər necə idi? Normal idi. Qızım necə ki başladı bu dinə yaxınlaşmağa. O qruplaşmaya deyək. O qruplaşmaya deyək. Ondan sonra yəni mən qızımı o işlərdən yəni o insanlardan uzaqlaşdırmağa və belə şeylərdən uzaq olmasını qızımdan tələb edirdim və başa salırdım. Amma o məni başa düşmürdü. Bəs anası necə başa salırdı? Anası başa salmırdı. Ona görə ki, anası deyirdi ki, qoy namazını qılsın, qoy öz işi ilə məşğul olsun, filan bəsməkan. Bəs qız xalası gilə çox gedib gəlirdi. Yox. Çox ünsiyyətli olurdu. Xalası özü gəlibdi. Xalası sizə gəlirdi. Və o qızın o vəziyyətə düşməsində xalasının mən deyərdim ki, rolu var. Və o bir uşağın həyatını dağıtdı deyək. Məryəmin xalası Mehriban xanım xəttədir. Xoş gördük Mehriban xanım. Hoş gördük. Mehriban xanım, Məryəmlə ən son nə vaxt danışmışdınız? Yadıma gəlmir. Mən həmişə Sentyabrın 30-unda Məryəmlə sizin əlaqəniz olub?
Yox, olmuyor. Sentyabrın 29-u, 28-i, 26-sı, 27-si. Mənimlə danışmaq istəmirdi. Məryəm mənimlə əlaqəyə girmək istəmirdi. Nə vaxtdan sizinlə danışmaq istəmirdi? Mehriban Mən xanım. onu keçən ildən. Keçən ildən əlaqələriniz yox. Dünən geç saatlarda Nigar xanım gələn hələ o səsi istəyirəm eşidəsiniz. Allah ikimizi buradan kömək edin, çıxardım. Qala deməyik burada. Son Leyla. Leyladır bu. Tanımıyorum. Bize kömək edin, adam yollayın, çıxış edin biz. Müharibənin əməliyyatlarının ortasında 3 körpə qalıb orada. 3 körpə məndən kömək istəyir. Mən necə kömək edeyim? Kaş ki bir quş olaydım, uçaydım, gedəydim, qanatlarımın üstündə gətirəydim. Aynı gəldim. Ata ölüb, ana xəstə. Neçə yaşları var indi onların? 10 yaş kızım var, 7 yaş Elvin'im var, 3 yaş Behram. 3 yaşlı uşağı idi. Leyla'yla danışalım. Niyə Türkiyədə axtarırdınız? Bilmirdim oraya gittiğini. Sonra yavaş yavaş kız yazdı. Mama biz falan yerdeyik. Tural da yoktu, biz kalmışık belə. Ondan sonra bildim ki oradadılar. Uşaqları aparıb odun alovun içərisində qadına tapşırıb. Yaxşı, özü ora gedəndən neçə müddət sonra ölübdü? 7 ay. 7 ay sonra. 7 ay sonra. Bura özünü 5-ci mərtəbədən atmışdı. O həyat yoldaşı ilə barışmaq istəyirdi. Nə oldu ona? Bu qeyd eləyim də bugün burada olmalıydı. Biz onun müraciəti ilə bağlı bir şeylər etmək istəyirdik. Burada olmalıydı, amma Şəfiqə xanım, onun atası zəng eləyib deyib ki, bəs mənim icazəm olmadan onu efirə çıxartmaq olmaz. Yəni mən biraz yaşı da böyükdür, sözün açığı. 18 yaşına qədər mən bilirəm ki, mütləq valideyn icazəsi olmalıdır. Amma 18 yaşından sonra nə baş verir mən bilmirəm. Mən xahiş edirəm, bugündən sonra bizə müraciət eləyənlər atadan razılıq kağızı da gətirsinlər. Artıq mən belə qərara gəldim ki, bax, mən indi bilmirəm. Bax, bu nənə gəlibdir, müraciət eləyir. Hə, nənə? Qocalar evinə getmək üçün buradasınız. Buydu da, qocalar evinə getmək üçün buradasınız. İndi mən bundan icazəni kimdən alım? Heç kimdən, özümdən. Hə. Və onun atası anası durmur ki, ondan alasın. Hə də yox, çünki deyir, ata deyir ki, məndən icazə almasın, ona görə mən artıq yaşından asılı olmayaram, atanızdan, ananızdan icazə kağızı gətir. Buradan gətirərlər. O 5 mərtəbədən düşüb ölməyib. Yox, sağdır. Oradan. Neysə, bunu keçək deməli, bu məktub Məryəmin valideynləri üçündür. İçində elə dəhşətli faktlar var ki, əziz tamaşaçılar, mən bu məktubu bugün səhər oxuyarkən fikirləşdim ki, bu ana qədər bunun heç biri haqqında mənim məlumatlarım olmayıbdır. İyul ayına qədər Məryəmin davranışlarında, iyul ayına qədər sizinlə münasibətlərində, xanım, mikrofonu zəhmət olmasa götürün, hər hansı bir problem var idi iyul ayına qədər. Ana-bala arasında nə problem olacaq? Yox, yəni o qruplaşmalar baxımından, əlbəttə sizin aranızda nə problem olacaq? Qruplaşma. Çox yazışanda acıqlanırdım. Deyirdim, bala, nə axtarırsan orada, kim var, neyinirsən, nəyin əskiydin, nə axtarırsan? Söhbətimiz olurdu. Yəni onun belə ki, mən telefonu almışam əlindən, gizlətmişəm, o damarlarını kəsmək istəyirdi özünü, dağı ilə. Onda elə bir ki, telefon asılılığı var. Deyirdim ki, normal deyəndə ki, mən də qıcıqlanırdım ki, bəsdir də, kimi axtarsan, o telefon... Biz ki, venaların kəsmək istəyir. Nə bilim, belə edir. Atanın xəbəri var idi mi bütün bunlardan? Var idi. Atası da ona deyirdi ki, o telefondan uzaqlaş gidən. Xəbərimiz var idi, qızımız damarları mən onu təhdid də eləyirdim. Deyirdim ki, verəcəm sənin Milli Təhlükəsizlik Nazirliyinə ki, mənim uşağım şübhələnirəm uşağımdan ki... Xanım, bilirsiniz nə var? Bir saniyə, xahiş edirəm, xanımın üzərinə heç kimsəyə... Yox, bir kəlmə söz deyim mən. Uşağa təhdid eləyirdim. Xoşgələm xanım, o uşağın o günə düşməyində günahkar anadır. Bilirsiniz, hə, anadır. Bilirsiniz niyə deyirəm? Mən deyən şeyin üstünə gəlib çıxırsınız da axırda. O nəticəyə çıxırsınız. Səhərdən biz ikimiz Vasiflə baxırıq, fikir veririk. Bax, ata
sağa baxır, ana sola baxır. İndi bunların uşaqları itidi. Məni qınasalar da ki, üstlərinə gedirsən, bunların evlatları itib. İndi bunların... Nə eləməlidir? Yox, bunların... Ata-ana dərd içindədir. 18 yaşlı bir balaları... Belə deyir axı. Ayşə xanım, yox. Yox, mən ayrı söz demək istəyirəm. O heç o sizin fikrinizdir. Evlatları, mənim şəxsi fikrimdir. Evlatları itibsə, indi bunların arasında nə münasibət var, onları atmalıdırlar qırağa, o evlatları ilə məşğul olmalıdırlar. Şəfqə xanım, atıb ki gəlib ki, atmasa Ukraynadan işini, gücünü adam atıb gəlib otura burada. Şəfqə xanım, siz görürsünüz ata nə deyir? Deyir, mənim onun damarlarını kəsməkdən, bəzi məsələlərdən qətiyyən xəbər. Biz qadınlar, Şəfiqə xanım, biz qadınlar gizlədirik evdəki hər problemi kişiyə demir. Niyə gizlətməliyik? Kişi bilməsin. Axı kişi ilə qadının reaksiyası fərqlidir. Bunu siz məndən daha yaxşı bilirsiniz. Başqa şeydən söhbət gedir. Qruplaşmaya qoşulmağından gedir. Mən qruplaşmadan danışıram, Vasif. Mən qızla ananın münasibətindən danışmıram. Anayla evladın arasında olan münasibətin nəticəsində ortaya çıxım o qruplaşma. Yaxşıydı. Mən qızımdan narazı deyildim. Amma ki o... Yəni, Vasif deyir ki, rəfiqə kimi idinizmi? Onu demək istəyir. Sirdaş olsaydım, bugünə qalmazdım. Olmamışdır. Yəni, məsələ budur. Necə? Heç kəsi. Gərək rəfiqələrini tanıyasınız axı. Mən istəyirəm ki, o səs ki var ki, səs göndərilibdir. Səsi də biz araşdırdıq və məlum oldu ki, internetdə belə səslər var. Gəlin səsi izləyək. Bildin də, Şahin, ikinci. Mən oğlamın bacısıyam. Tural Məryəmi mənim yanıma qoyub. Evlənənə qədər mən baxacam Məryəmə. Narahat olmayın inşallah. Deməli, bir nəfər mütəxəssis də bizə zəng etdi. O da dedi ki, var hətta telefonu, Şahin, əgər mümkünsə bağlayaq onda. Deməli, bu cür səslər var internetdə, bunu düzəltmək olurmuş. Necə? Bəli, mikrofonu götürün. Əvvəldən oyun oynayıblar onlar bizlə. İndi o mütəxəssis də qoşulacaqdır. Bizim əməkdaşlarımız o bağlantını yaratsınlar və çox maraqlı bir məqamla üz-üzə qaldım. Mən 5-ci gün. Düz 2 gün idi ki, dayanmadan bizə zəng gəlirdi. Məryəmin yeri ilə bağlı. Məryəm buradadır, Məryəm buradadır, Məryəm buradadır. 4-cü gündə mən deməli çəkilişdəydim. 5-ci gündə yəni bilirsiniz necə bir məqam yaranmışdı? Necə bir məqam yaranmışdı? İlk süjeti izləyək Şahin. İlk süjeti izləyək. Hətta qoşulacaqdı. Mən bir də o mütəxəssisi bağlayaq Şahin. Mütəxəssisi bağlayaq, onun fikirlərini dinləyək. Sonra izləyəcəyik. Mən istəyirəm ki, yəni bu görəsiniz ki, bir dəqiqə dayanmadı bizim qrupa. Bizə danışım yaradıcı heyəti bir dəqiqə dayanmadı Məryəm üçün. Məryəm Sadıqova, şəkli də ekrana gəlsin Şahin, şəkli ekranda olsun. Məryəm Sadıqova Məqsəd qızı. Anası günlərdir ki, studiyada da ata Ukraynadan gəlib. Qızı üçün bacılar qrupu deyilən bir qrupla əlaqələri var imiş və qız sentyabr ayının 30-da yox çıxıb. İtkin düşüb əziz tamaşaçılar. Mən çox xahiş edirəm ki, nəzərə alın ki, bu əslində bu cür talihlərin çıxması həm də sizin üçündür. Bu ailə bugün bəlkə də neçə qızı xilas edəcəkdir. Neçə bizim körpələrimizi, uşaqlarımızı bu cür qruplara aldanaraq ailəsini, atasını, anasını atıb gedən və getdikdən sonra peşman olan Nigar xanım buradadır. Qızı, övladları ağlayır. Bizi gözü bağlı apardılar. Biz gözümüzü açanda müharibənin içində gördük. Bax, bu ailələr sizin xilaskarınızdır. Mən o cür qiymətləndirirəm. Bu ailələrin sayəsində neçə qızımız, oğlanımız xilas olacaq. Ona görə çox diqqətli olun və biz bu ailəyə kömək etməliyik. Biz bu ailəyə kömək etməliyik. Ekspertlərimizdən də xahiş edirəm. Nəzərə alın ki, hər ikisi yaralıdır. Bəli, ola bilər onların münasibətlərində hər hansı bir problem var. Ola bilər ki, ata ilə ana uşağının belə deyək, bu vəziyyətə gəlib çatmasında haradasa günahkardılar. Amma bugün əsas məqsəd o ata, o anaya kömək etmək, 18 yaşlı Məryəmi o uçurumdan geri qaytarmaq, o nə bilim, evdə ata sözü olmalıdır. Kişi hökmü olmalıdır.
Evdə kişi olmalıdır. Əgər yoxdursa, əgər ona qulaq asılmırsa, təbii ki, uşaqlar nə istəyir onu eləyəcək. Şahin, biz xəttə bağlana bilərik, yoxsa Nigar xanımı dəvət edim? Nigar xanım, gəlin, biz xəttə nəsə problem var, texniki problem var, biraz sonra o şəxs qoşulacaqdır. Gəlin, Nigar xanım, buyurun. Bu ailələr neçə övladı bu cür aldadılaraq qaçırılan balalarımızı xilas edəcəkdir. Neçə gündür mən də sizinlə bərabər ağlayıram Nigar xanım. İranda bir gün belə, bir gün qaldım, amma mənə o ailə ki vardı mənimlə birlikdə idi, o bir gün ərzində onlar da gördü ki, mən hər gün sizin qızınız üçün ağladım. Hər gün sizin qızınız üçün ağladım. Nigar xanım, götürün mikrofonu. Allah sizdən razı olsun, Xoşqədəm xanım. Göydə Allah, yerdə sizdən kömək istəyirəm. O üç körpələrə, bizə o körpələrə xatir. Allah sizə də kömək olsun, onların da yolunu açsın. Deməli, qeyd edim ki, əziz tamaşaçılar, Mosuldaydılar. Dünənə qədər Mosuldaydılar. Mən təşəkkür edirəm. Hər zaman, hər yerdə bizə kömək edən insanlar var, könüllü üzvlərimiz var. Mosuldan dünən gecə bu ailə Mosuldan dünən gecə çıxarılıbdır. Yalnız o xəbəri hələlik sizə verirəm, Nigar xanım. Dünən gecə qızınız, uşaqlarınız Mosuldan çıxarılıbdır. Yalnız onu deyirəm. Harada, nə, necə, onu hələlik icazə verin, mən ən azından bir neçə saatlıq da olsa onu mən saxlamaq istəyirəm. Çünki bu belə olmalıdır. Bütün günü efirdəsiniz, yəni neçə gündür. Bu oğlanın, o Turalın ata-anası mikrofonu götürür. Heç zəng eləmədilər sizə. Heç nəvələr üçün onlar narahat deyil. Eşitməmişəm, heç nə. Özümə cavab deyəm, sənə qurban. İşinizi belə, işini atıb bu qadın. İşini atıb, bu qadın işini atıb gəlib, əziz tamaşaçılar, hər gün burada olsun deyə. Bu qadın işini atıb gəlib. Ana nəvəsi. Bəli. Yəni, onun oğlu gedib orada ölüb, üç nəvələri odun alığın içərisində. Məni bilirsiniz, düzünü deyim mən, bilmirəm, məni qınamayacaqlar, qınamayacaqlar. Bu xanımın qızından çox o üç uşağın taleyi maraqlandırır. Çünki o qız artıq 11 yaşındadır ya 10 yaşındadır. Onu bədbəxtlik gözləyir o qızı. O uşaqlara da nəsə bağlayıb, onu göndərə bilərlər kimlərinsə üstünə. Uşaqlarda patlayar, oranı da patladarlar. Belə bəs yazıqdılar axı o uşaqlar. O uşaqların gələcəyi var. Niyə belə olmalıdır ki? Bəli, bəli. Onlar Bakıda yaşayırlar, yoxsa? Qarında yaşayır. Heç narahat olmurlar nəvələri üçün. El övladları nətər geçsinlər, qəlb inciyibdir. Nəvələri də axı bu. Bunlardan canlı bomba kimi istifadə edirlər. Çox məsuliyyətsizdir bu. İraqda müharibə gedir, hansı halla bu arvadın uşağını yiyib belə üzr istəyirəm. Gözünü qapadaraq Türkiye'yə. Ana xoşbəxt olacaqdı. Ana xoşbəxt demiş, qızım gedəcəkdi. Hə, mən də yayda gedəcəm nəvələrimin yanına. Türkiye'də gözəl bir iş tapıbdı mənim kürəkənim. Mənim sevimli kürəkənim. Elə olmuşdu da. Türklər hamısı dünyaya səfərlənib. Əgər Türkiyədə pul qazanmaq elə asan olsaydı, Türklər bu dünyaya səfərlənməzdi. Pul qazanan oğul evin içində də qazanar. Bir dənə boğazı üçün gedir də ora. Burada da qazanmaq olar da. Yəni hər halda deməyim odur ki, qadını o şəkildə aldadıb aparıbdır. Değil, bu birinci səfər də deyil. Sadəcə ictimailəşənlər birincidir. Həqiqətən də xanımın o cəsarətinə də heyran qalır ki, bu bir neçə baş verəcək. Bundan sonra hadisələrin qarşısını almaq üçün. Bəzi qruplaşmalar bu dəqiqə sosial şəbəkələrdə, internetdə aldadılaraq başqa ölkələrə aparılan insanlardır. Az deyirlər. Məryəm necə oldu ki, birdən-birə çıxdı? Məryəmdə də internetin rolu oldu. Belə burada
daha çox düzdür valideyn nəzarəti, amma valideyn də bəzən biganə qala bilmir ki, evladım xoşbəxt olacaq, yaxşı yaşayacaq. Biraz o ötürür üstündən keçir ki, o getsin. Amma o getmələrin nəticəsində bu hadisələr baş verir. Elə bilir dünya cənnətdir, Türkiyə cənnətdir, həm gedib xoşbəxt olacaq. Yox, bilirsiniz, dünyanın hər tərəfi cənnət ola bilər. Amma müharibənin getdiyi yer cənnət deyil. Müharibənin getdiyi yer 3 uşaq üçün ölümdür, ölümə getməkdir. Bunu həyat yoldaşının, yəni xanımının gözünü qapadaraq keçirir sərhəddi. Bir də qadın gözünü açır ki, dağılmış xarabalıqda, bir-biranəlikdə 3 körpəsi ilə sənədlər əlindən alınır qadının. Nə edəcəkdi? Bir cəsarəti var idi o kişinin qarşısında dillənməyə o qadının? Xeyr, heç vaxt onun bir sözünü iki eləməyib. Heç vaxt. O oğlan vallah burada da elə qeyrətli, ailə canlı oğlan idi ki, onlara qoşulandan sonra o yolun yolcusu olandan sonra o dünyasını dəyişir. Mən belə düşünürəm öz şəxsi fikrimdə. Qeyrətli oğlan dünyanın o qızğın müharibəsində gedən yerinə arvadını uşağına aparıb qoyub, özü öz ölümünə göz yummaz. Özün istəyirsən bu qərar sənindir, get. O yola keçəndən sonra, yəni dediyim odur ki, onda da yenə ailəsinə mən ona bir dəfə sual verdim. Nə bilim burada deyə bilərəm, deyə bilmərəm. Yox, yəni ki, o çox ailə canlı idi vallahi. O yola keçəndən sonra da nə bilim. Yenə deyir ailə canlı. Ailə canlı insan körpə qızını, o uşaqlarını, qeyrətini çəkən arvadını aparıb odun alının içine yol ölüm yoluydu. Şəfiqə xanım, biz Məryəmin aldadılmasından danışırıq ki, bu uşağın saflığından istifadə ediblər. 18 yaşlı bir uşaqda onu aldadıb necə ki, o belə deyək, o yola salıblar. Turalı kim deyə bilər ki, o aldadılır, nə olsun? Ay, xoş qədəm xanım, bu uşaqdır, anası da zəif olub, onu tora salmaq asandır və bu ailəli kişinin nətər tora salıb? Zərifə xanım, axı siz sənət darramda mən bu məsələ ilə bağlı böyük bir veriliş eləmişdim, 2 saat ona həsr eləmişdim. Adının çəkilməsini istəməyən onlarla ata-ana var idi ki, ali savadlı oğlanları, 4-5 dil bilən oğlanları bax elə o cür qrupların qurbanına çevrilmişdi. Bu cərəyanı yaşayır. Gərək çevrilməsin. Bir söz deyim mən, bax, bu saat desək ki, vətəni qorumaq lazımdır. Gedin ya vətən üçün Qarabağı qorumağa və yaxud əskəriyə gedin, qaçıb gedib gizlənərlər. Nə yaxşı, bəziləri, söhbət bəzilərindən gedib, belələrindən. Amma gedib Suriyada vuruşur, nə görə? Söhbət Suriyada pul verib aparlar. Yəni bir saniyə, gəlin bunun üzərində dayanmayaq. Mən istəyirəm ki, tez Məryəm Sadıqovanın deməli şəkli ekrana gəlsin. Məryəm Sadıqova Məqsəd qızı. Məryəm Sadıqova Məqsəd qızı, əziz tamaşaçılar, çox diqqətlə baxın bu şəklə. İkinci şəkil gəlsin, anasına göndərilən şəkil. WhatsApp-da anasına göndərilibdir. Bu, gedərkən o paltardaydı, birinci şəkildəki kimi idi. Evdə o cür gəzirdi, dolanırdı. Amma WhatsApp-dan sizə göndərdiyi şəkil budur. Ki, mən artıq bu cür formadayam. Kitaba keçmişəm. Bəli. Qanar çıxanda vurğulayıb ki, Məryəmin universitetdə belə yaxın dostları yox idi, çox qapalı qız olub özünə. Ümumiyyətlə, belə qruplaşmalar hədsiz özünə asosial olan uşaqları xüsusən seçirlər. Valideynlər bəzən bunu tərbiyə kimi anlayır, uşaq sakitdir, dostu yoxdur, nə yaxşı, uşaqlarla heç gəzməyə getmək istəmir, nə yaxşı dizimin dibində oturub, telefon əlindədir, qoy çölə çıxmasın, pis şey öyrənər, eyb yox, televizora baxsın və ya lazımsız informasiyalar alırlar uşaqlar. Eyni ilə xanım, ən böyük təhlükə bomba olar. Evin içərisindədir, xəbəri yoxdur. Birinci dəyər sisteminə, oğlanın cənazəsini belə xanımın, yəni ki, digər yaxın durmur, danışmır, ailə problemləri, heç üçün təməli ailədən başlayır. Eyni ilə araşdırsaq, oğlanın da anatası ilə problem var. Bir insan dəyər vermirsə, quracağı ailədə də dəyər verməz. Birinci oradan təməli başlamalıdır. Bugün əgər onun öz anatasına münasibəti yaxşı olsaydı, bugün anata da qabaqda o. Cənazəsi, övladın balalarıdır, nəfəsi də o 3 uşaq. Onları belə istəmirlər. Yəni, demək ki, problemlər elə təməl ailədən başlayır. Ona görə birinci bombanı, yəni evimizin içərisini birinci doğru eləməliyik. Doğrudur, məncə də biz, yəni əslində yaxşıdır, çox gözəldir internet, bu günləri evimizin burada oturub dünyanın başqa bir yerini görürük, evimizin içini görürük. Amma biz bu məsələdə yəni çox diqqətli olmalıyıq. Bizim uşaqlarımız kiminlə təmasdadır? Onlar internetin arxasındadır. Amma nəyin arxasındadır?
kiminlə təmasdadır, nə ilə təmasdadır. Bunlar hamısı çox nəzarət edilməlidir. Anası, baxın, Məryəmin anası deyir ki, onun telefon asılılığı vardı, eləmi? Baxın, o asılılıq, bax, buradan keçib yox, buradan. Adi bir mətbəxdə belə biz televizor qoyuruq. Özü bir uşağın evində otağında kompüter olmamalıdır. Adi xırdan yoxdur. Ailə proqramları, onlar izləməlidir, onlar nəzarət sistemi qurmalıdır. Bu, internet dövlətin verilmişsə günahı deyil. Birinci ailə də kiçik bir dövlətdir. Ana öz uşağına nəzarətdə doğru bacarmalı. Uşaq 8 yaşına uşağa telefon verirlər. 8 yaşında uşaq telefon mu istifadə eləməlidir? 10 yaşında uşaq telefon mu istifadə? Mən razıyam. Bu qüsurlardır ki, bugün bizim Məryəm qızı etməməlidir. Məryəm Sadıqova məqsəd qızı. Məryəm Sadıqova məqsəd qızı. Əsamaşışlar ekrandadır şəkil. Xahiş edirəm, çox diqqətlə bu şəkilə baxın. Çünki artıq Məryəm bu cür formada olmaya da bilər. İkinci şəkil gəlsin, tez-tez ekranda o şəkillər geçsin. Dəyişdirin şəkilləri. Məryəm Sadıqova məqsəd qızı. Atası bu məktubda bir məqam var. O məqamlardan biri budur. Ata bütün baş verənlərdə günahkardır. İldə neçə dəfə gəlirdiniz evizə? Mən ildə yox. 3 ay orada qalırdımsa, 4 ay, 5 ay mən burada qalırdım. Yəni ailənizə heç bir problem yox? Heç bir problem olmayıb ailəmizdə. Heç bir ailəmizdə problem olmayıb. Yoldaşımla da aramızda heç bir soğuqluq problemi zad olmayıb. Uşağımı, yox, mən üzr istəyirəm, uşağımın özünü doğrama... Niyə həqiqəti demirsiniz? Yox, uşağımın özünü doğraması barəsində məlumatım olmayıb. Mənə deyən olmayıb. Ancaq mən bilirdim ki... Problem var. Problem var. Mən bunu hiss eləyirdim, bilirdim. Xəbərdarlıq da etmişdim. Xəbərdarlıq da eləmişdim. Mən o telefon vasitəsilə ki, qız internetdə girib o... Bunları mən görürdüm, qıza təzyiq, yəni başa salırdım. Bəlkə də təzyiq eləməkdən də o bezdi, yəni. Ata nə edə bilərdi ki? Təzyiq etməlidir də, ata bu təhlükəni bilirdi. Bilir ətrafımızda baş verənləri, Nigar xanım kimi nə qədər insanlarla bizə qarşılaşır və hətta mənim yaşadığımız o Ukraynada 3 nəfər mənə zəng eləmişdi, 3 nəfər mənə müraciət edib ki, mənim övladım Suriyaya aparılıb, Xoşqədəm xanım kömək edin. Yəni bu həmən ölkədən gəlir, Ukraynadan. Ona görə ata bilirdi və xəbərdarlıq edir. Mən bilirdim, yəni bizim rayondan təkcə Məryəm yox, çox belə olubdur. Amma dinlənmirlər. Amma hələ ki gizlədirlər, nə vaxtsa yəqin ki deyəcəklər. O üçün ümumiyyətlə mən bilirdim, yəni ki bu uşaq qapanıb da artıq o qrupa, o internet vasitəsilə qapanıb. Qapalı şəkildə evdir də, evdə internetə girir telefonla. Nə bilirsən orada nəyə baxır? Bəli. Bir-iki dəfə gördüm. Dedim, qızım, axı sən bu nədir bu saqqal? Namaz qılırsan... Bu ayrı bir şeydir. Bəli. Namaz qılırsan, ibadət edirsən, götür günən dəst namazı, 3 dəfə gündə namazı qıl, ibadəti ilə, dərsi ilə məşğul ol. Siz onu bir yerdə əlindən tutub məsələ apardınızmı? Götürün... Yolu göstərdinizmi? Danışmaqla deyil, siz onu bir əməli olaraq, bir güvəndiyiniz... Onu heç kim sayılıyor. Demək ki, istifadə eləmə. Bir saniyə, bir xahiş edirəm. Mən üzr istəyirəm, İndi nə etməlidir? Həm deyir yataya niyə qadağa qoymaq? Girmək lazım. Dünyasına nə etsin? Ata necə girəcək düşənlərə? Aparsın bir ruhaniyimizə, bir yanına, bir ağsaqqalın yanına. Girməlidir o dünyasına. Lazım idi, bəli. Belə şey mənim fikrimdə var idi ki, aparım. Bəli. Nə etməliydi? Ana nəzarət eləməlidir. Ana girməliydi o dünyanın içinə. Bir saniyə, icazənizlə ata sözünü danışsın. Mən xahiş edirəm, buyurun. Mən o qızla çox maraqlanırdım. Qoymurdum ki, elə şeylərə uysun. Başa salırdım. Mən o qızın psixologiyasına bələd idim. Yəni bilirdim psixologiyasını. Aydın şəkildə mən o psixologiyasını bilirdim. Buna da, yoldaşıma da demişdim ki,
Yəni bu qız gedir, harasa uçuruma gedir, qabağızdan mən xəbərdarlıq eləyirəm, bunun axırı yaxşı qurtarmayacaq, and olsun bizi yaradan Allah. Deyirdim mən ki, belə bu axırı yaxşı qurtarmayacaq. Axırı da budur. Deyirdim ki, bala, qız, ay bala, bunlar bu şeylər səni yaxşı yola yönəltmir, yaxşı yola çəkmir. Nədir bu saqqal, maqqal? Nə dedi onda qızın? Yox, elə şəkillərdə baxıram. Şəkildir də, nə baxıram. Ən son bax qızla belə ata-bala oturub bir söhbət elədinizmi? Ata-bala oturub söhbət də elədim. Dedi ki, papa mən, yəni buna o qədər, yəni o qruplaşma ki var, o insanlar ki var, hansı ki bu yolla insanı aldadır, saf insanları yoldan çıxardır, beynin yuyur, ora yeni lazım olmayan şeyləri yönəldir. Yəni faktdır da, bu görürsünüz ki, xalanın neçə yaşında, 35 yaşında oğlun başdan çıxardıb, ailəsi qarışıq göndəriblər Suriya, aparıblar, yəni ki, özü gedib ha. Bəli, özü gedib. Kimsə deyə bilməz ki, mənə, İraqa gedib. Bəli, mən də yəni bu şeyləri... 18 yaşında qızın beynini necə təmizləyəcək? Bəli, mən bu şeyləri görə, yoldaşıma da mən bu şeyləri başa salıram, özü də müəllimədir. Başa salırdım ki, mənim heç alı savadım, orta savadım var mənim. Deyirdim ki, qızım, bax, Minəş, sənə də deyirəm, qızıma da başa salıram, bax, bunlar yaxşı şeylər deyir ha, bunun axırı pis şeylə qutaracaq. Aydındır, icazənizlə, deməli... Biraz önceki mən dedim ki, bir nəfər qoşulacaqdı. Onun xüsusi proqram olduğunu, xüsusi bir proqramla hazırlanması ilə bağlı öz fikirlərini bildirəcəkdi. Çünki biz bunun üzərində işləyirdik. O səsi tanımaq haradır, nədir, bunun üzərində işləyirik. Yəni gəlib bura müraciət edirsiniz, çıxdınız, danışdınız, bununla iş bitmir. Bizim işimiz davam edir. Davam edir çünki siz bura ümid yeri kimi gəlmişsiniz. Bura gəlməmişsiniz ki, efirə çıxıb, oturub, çıxıb gedəsiniz. Yox. Elə bir şey yoxdur əziz tamaşaçılar. Ona görə biz mütəxəssislərə müraciət etdik. Bu səsi mən istəyirdim ki, araşdıraq. Görək, həqiqətən bu xarici bir vətəndaşdırmı? Yoxsa, nə bilim, səsini dəyişdiribmi? Amma ilk deməli mütəxəssislərdən biri dedi ki, Xoşgədəm xanım dedi, bu xüsusi proqramdır. Bunu xüsusi hazırlayırlar. İndəki ekrana mən istəyirəm ki, efirə qoşulsun. Amma nəsə texniki problem var bizdə. Qoşulmasa da, yəni mən istəyirəm ki, əgər bizi izləyirsə, birbaşa ilə studiyaya gələ bilər. Biz bu ata-anaya kömək etməliyik. Heç kəs sığortalanmayıb bu hadisədən. Heç kimsə, nə siz, nə də mən, nə də bu tamaşaçılar, nə də ekran qarşısında əyləşənlər. Bu ailənin taleyi sabah bizi gözləyə bilər. Sabah bizim övladlarımız Məryəmimizin yerində olar. O balaca qızımızın, o saf, təmiz, dünyadan, həyatdan xəbərsiz balamızın yerinə ola bilər. Onun üçün kömək etməliyik bu ailə. Həm mənəvi cəhətdən, həm də ki, Məryəm Sadıqova ilə bağlı. Təkrar edək, səsi təkrar... İkinci olar müdafiə. Sözsüz ki, ailənin işinə qarışmaq bu bizlik deyil. Hər ailənin özünün idarəsi sistemi var. Biz kimisə günahlandırmaq bizlik deyil. Bu sosial faciə 12-ci, 14-cü əsrdən var bizim yaddaşımızda. Hələ 14-cü əsrdə həşşaşilər deyilən bir sülalə olub. Bunlar tarixdir. Bugün kütləvi şəkildəki sərhəd açıldı, xarici informasiya patok gəldi və bizim cavanların əlində nəzarətsiz informasiyalar meydan açdı, meydan suladı və qaldı bu ideologiya, bu təbliğat nəzarətsiz. Və bir söz istəyirəm ki, biz o səs ekrana gəlsin. Çünki mən orada İslamı tələffüzdən xarici nitq hiss elədim. Bir kəlmədə. Bəli. Şahin, dinləyək. Mən oğlamın bacısıyam. Tural Məryəmi mənim yanıma qoyub, evlənənə qədər mən baxacam Məryəmə. Narahat olmayın inşallah. Proqramdır və özü danışan da qətiyyən bizdən deyil, dilində də, nitqində də, danışığında da eybəcər bir ləhcə var. Özü də bizim o bəzi din adamları ki, eybəcər şəkildə o ərəb dilini təhrif edib danışırlar, məclisi, eyni şeydir. Aydındır. Yəni Məryəm Sadıqova məqsəd qızı anasına göndərdiyi şəkildə tamaşaçılar xahiş edirəm, çox diqqətlə baxın. Bir daha deyirəm, heç kəs sığortalanmayıbdır. Heç kimsə sığortalanmayıbdır. Məryəm Sadıqova məqsəd qızı gedənə qədər bu şəkildə, yəni başı açıq, bu cür dərsə gedib, elə deyilmi? Hicab örtürdü, hicab taxırdı. Amma o gedəndən sonra niqab şəklində çıxdı.
Hə, bu formada yox. Hicab taxır. Rüstədəm xanım, onlar üzr istəyirəm, mən bir söz deyim. Bircə saniyə söz verəcəm. Bir saniyə zəng var qızım. Bir saniyə xahiş edirəm. Bircə dəqiqə. Deməli, indi bir tamaşaçımız zəng edib bizə. Şahin bağlayaq, biz onu xəttə bağlaya bilirik. Xəttə bağlayın, həmən şəxs xəttə bağlayın. Məryəmlə bağlı mən məlumatlar vermək istəyirəm dedi bir nəfər. Bağlansın xəttə və Nigar xanım, zəhmət olmasa bu tərəfə əyləşin. Şahin, biz danışa bilərik. Mən dəhşətə gəlirəm, yəni təkcə, bax burada bir nəfər xanım da oturubdu. Yəni içkilər, onun da oğlu ilə bağlı maraqlı müxtəlif informasiyalar gəlir bizə, araşdırmalarımız gedir. Oğlunun adını, soyadını de. Əliyev Rəşad Vüqaroğlu, şəkli ekrana gəlsin. Rusiya, Türkiyədə idi. Yox, Stavropoldaydı, atasının yanına getmişdi. Bəli. Oradan sonra evə gəldi, üzr istəyirəm, qonaqlarımızdan. Deyir ki, evə gedirəm. O addan çıxıb gəlib, sonra da mən də oradan Türkiyəyə apardım. O addan çıxdı, gəldi Türkiyəyə. Kim aparıb Türkiyəyə? Bilmirəm. O oradan danışdı ki, mama, mən dostumun WhatsApp-ından danışıram. Dedim, dostum kimdir? Dedi, sən onu mən desəm, sən onu nə tanıyacaqsan? Onunla bir aydan çox biz yazışdıq. Bəli. Sonra? Axırıncı səfər iyunun 15-də danışdı ki, mama, mən Antalya mal getməyə gedirəm. Nə mal? Bilmədim. Dedi, satıcılığı işləyirəm, 700 manat aylığa gedirəm. Mənə dedi, hələ eləmə, mən özüm boş olanda dedi, özüm sənə eləyəcəm. O gündən bu günə əlaqəm kəsildi. Yaxşı, ondan sonra bir nəfər Facebookda sizin... Sonra onun dostumla mən dedim ki, Rəşad necə oldu, hara getdi? Və siz dediniz, mənim abimlə mala getdi Antalya. Bu dedi, bugün gələcək, sabah gec məni allatdı. Sonra da məni blokatdı. Sonra da biz onun şəklini Facebookda gördük ki, mənim oğlumla şəklini qoyur. Həmən o dostu? Hə, o dostum dediyi. Adı nə idi o dostun? Orada Əli Cəfərli dedi, ancaq o bizə deyir ki, mənim adım Dünyamindir. O dostu hardan idi, necə tanış olmuşdu? Bilmədim, mən bilmədim. Ay ana, necə yəni? O gedəndə oğlunuzun neçə yaşı var idi? 22 yaşı var. 22 yaşı vardı və sizə də yaxın olubdu gedənə qədər. Sizə hər şeyi deyibdi. Necə oldu ki, birdən-birə oğlunuz sizə heç bir məlumat vermədi? Deyə bilmərəm, o bəlkə də avtobusda gələndə onunla tanışıq. Ancaq buradan gedəndə o atasının yanına gedib atamı gətirib gələcəm. 98-dən atası gedibdi. O gedəndə 4 yaşı vardı mənim oğlumun. Dedim, amma gedim deyir, atamı gətirim gəlim. Bir aya 2 aya deyir, qaydacam. O Əli Cəfərli sonradan sizə başladı yazışmağa sizlə. Hə, mən dedim ki, mənim oğlum necə oldu? Sən dedin ki, Antalya getdi, mal getdi. Mən mənim abim, o dedi ki, gələcəkdi, mala getdi. Gələcək, sonra da məni blokatdı. İndi sizin Əli Cəfərli ilə əlaqəniz var? Yox, Facebookda. İndi WhatsApp-ı zaten təmiz bağlayıb. Sizə bir həmən oğlanın bir şəkli vardı, var yanınızda. İzləyə bilərik, arxa səhralıq. Mənim oğlumun şəkli? Bəli. Telefonda var. Baxa bilərəm? Hə. Nömrə verdi ki, bu Rəşadın nömrəsidir. O da mənə şəkil göndərdi, həmən nömrə. Bu şəkil mənə göndərdi. Deməli, ən sonra göstərə bilərik, Elçin. Bunu ekrana verə bilirik. Deməli, ən son gələn şəkli budur. O şəkil mənə göndərdilər. Türkiyədən. Ən son oğlunun şəkli, bax bu cür, kim göndərmişdi bu şəkli sizə? O dedi ki, mən Rəşadla dedi danışıram. Dedi, bu nömrəyə zəng gəlir, sən Rəşadla danışacaqsan. Mən də dedim, həmən nömrəyə şey elədim ki, ay Rəşad, mənlə niyə danışırsan? O da biraz keçəndən sonra dedi ki, sənin oğlun bu mu? Dedim ki, hə, bu şəkil mənə göndərdi, sonradan dəlaqəni kəsdi. Çox maraqlıdır. Siz çox maraqlıdır. Buyurun. İdeoloji bir təxribat. Artıq bunun kökündə, axımın kökündə böyük bir faciədir. Yəni bu adamları bunlar ustalıqla ələ keçirdirlər, istifadə edirlər. Ailədə problemlər. Məsələ burası. Bax ona görə də bunlar da qurulmuş sistemdir. Bundan dövlət səviyyəsində məşğul olmaq lazımdır. Şeyx, bir şey də deyim sizə ki, əslində bax bu ailələr var. Mən sizə minnətdaram. Bəli, bəli. Mən sizə minnətdaram. Var orada. Siz bilirsiniz necədir? Bax, çox gözəl bir fikir söylədiniz. Dediniz ki, var, bəziləri də var elə bizim rayonumuzdan. Amma
açmırlar. Siz yanırsınız, məcbursunuz. Deyirik, suda boğulan saman çöpündən yapışan kimi. Siz ümid yeri kimi gəlirsiniz, bəlkə bu ictimailəşsə mən balamı əldə eləyə biləcəyim. Amma məsələ bundadır. Eləsi var ki, mən keçən dəfə dedim sizə, bir veriliş həsr etmişdik buna. Elə insanlardan mən zəng aldım. Elə bir ana gəlmişdi ki, yəni izah edə bilmirəm və açıqlaya bilmirəm. Xəttədir həmən şəxs iddia edir ki, Məryəmlə bağlı ən son məlumatları verəcəyəm deyir. Buyurun, buyurun, eşidirik sizi. Xanım. Alo. Alo, buyurun, eşidirik sizi. Alo, salam, xoş qədəm xanım. Salam, xoş gördük. Mən Məryəmi görmüşəm, iddia edirsiniz. Harada görmüşsünüz Məryəmi? Alo. Buyurun, buyurun, eşidirik sizi. Görmüşəm ki, bu Nərmanov'da 67 nömrəli marşrutdaydım. Gördüm ki, bir nəfər yanıb. Elə bir mən indi televizora baxıram, o gözlər mənə tanış gəlir. Məndən çıkan soruşdu, dedim kızım hələ var. Diqqətlə ona baxırdım deyənə, o 5 nömrənin yanında düşdü. Dedi ki, mənə elə bura lazım. Dedim, kızım, orada öyle. Dedi, yok, mənə elə bura lazımdır. Düşdüm. Əynində nə var idi? Əynində nə var idi? Əynində var belə, o hicabla göstərir sizə, qapqara gözlər. Elə bil ki, gözlərdən elə bil ki, tanış gəlirdi. Belə, indi baxıram bura. Sumka var idi, əlində sumkası var idi? Yox idi, yox. Yox idi. Tək idi, yoxsa tək idi, xanım? Tək idi. Tək idi. Necə idi? Bax, davranışlarını mənə izah edə bilərsiniz ki, qorxaraq, hürkərək, necə? Bəli. Yəni, davranışlarında belə qeyri-müəyyənlik... Tələsirdi. Elə bir ki, tələsirdi ki, tez düşdü. Hansı tükanı soruşdu sizdən? Amma qabaq düşdü, bizə gəzlikdə düşdü. Aydındır. Deməli, biz getdik, biz 4-cü, 5-ci günlər, 4-cü gündə, 5-ci gündə bizə xəbər gəldi. Hər ikini mən özüm dedim ki, bu xəbəri aydınlaşdırana qədər, yəni bizim də öz araşdırmamız var, öz sistemimiz var. O sistemə uyğun olaraq biz 5-ci gün çəkilişdən çıxdıq, ora getdik və gəlin həmən süjeti izləyək. Əziz tamaşaçılar, bilirsiniz ki, sentyabr ayının 30-unda Məryəm Sadıqova yoxa çıxıbdır. Məryəmin anası neçə gündür ki, bizə danış proqramındadır və müxtəlif zənglər gəlir. Məryəmin müxtəlif yerlərdə olması ilə bağlı bizə xəbərlər gəlir. Dünən gecə saatlarında gələn xəbərlərdən biri də buradaydı. Məryəm bir aydan çoxdur ki, burada kirayədə qalır və kimsəyə qapını açmır. Deyilən bu ünvana gəldik və Bağışlayın, qapını aça bilərsiniz. Kimsə var? Kim var içəridə? Bir cavan kızıydı. Bəli. Bilmem, yanında da yaşlı bir kişiydi. Cavan kız... Yəni başı bağlıydı da ama. Başı bağlıydı. Bu belə deyək də cavan deyəndə yəni 18, 17, 18 yaşlarında olmalıdır. Olardı xanım. Olardı, hə? Amma kişi atası yaşında olardı. Aha. Elə belə görmüşdüm. Bu vaxtdan belə çıxanda doğrusu çox fikir vermərəm, yalan deyərəm. Siz həmən o yaşlı kişi ilə gənc qızı təxminən hansı ayda görmüşdünüz? Bu dəqiqə sizə deyim. Deyirsən, oktyabr ayı olardı. Oktyabr ayında, hə? Bəlkə də sentyabr, yalan danışarım. Mən doğrusu elə belə fikir verdim. Qızın başı bağlıydı, amma cavan idi.
Siz ümumiyyətlə bizim verilişimizə baxırsınız, günüzlər gedən bizə danışan. Baxırıq. Orada Məryəm axtarılır da. Və məsələn, əgər həmən o görüntünü gözünüzün önünə gətirsəniz, Məryəmə bənzərlik vardı. Valla qara qız idi, dəqiq deyə bilmərəm o qız idi. Yalan deyərəm. Başı necə bağlıydı? Belə qara çadrada, yoxsa? Çadıra deyil idi. Şalvar giyinmişdi. Belə gözə görməyən bir koptaydı. Başı da bağlıyırlar qızlar. Belə bir vəziyyətdəydi. Amma gənc, belə arıq. İyiydi, çox az yaşlı, arıq bir qız idi. Kəlimsiz. Aydındır. Çox sağ olun, bağışlayın, narahat etdik, sağ olun. Deməli sonra aldıq məlumat ki, orada tez-tez həmən evdə gəlib deməli dəyişir. Kiraya gəlirlər, qalırlar, 1 ay, 2 ay, ondan sonra gedir. İndi mən bilmirəm, çünki bizə zənglər gəlirdi və onlar da bizi izləyir. Təbii ki, onlar da ekran qarşısındadır. Məryəmin bugün, Məryəmin belə deyək, bəlkə də aldadıb aparanlar ki var, onlar da bizə baxır. Onlar 10 gün orada qalıbdılar. 10 gün o evdə qalması ilə bağlı xəbər aldıq. Və sonra da gördüyünüz kimi əziz tamaşaçılar, qapı bağlandı. Bir dəqiqə, üzr istəyirəm, yəni əziz tamaşaçılar, biləsiniz, yəni məsələ budur, Məryəm, mən də belə başa düşürəm ki, siz doğru deyirsiniz, ata da ana da deyir ki, mənim qızım çıxmayıbdı, Azərbaycandan çıxmayıbdı, o buradadır. Məryəmə bəlkə də yanında saxlayanlar da mənə baxır. Baxırsa, onda bilsinlər ki, bu ata, bu ana tək bir övlada sahibdilər. 18 yaşlı, saf, təmiz, dünyadan bir xəbər, həyatdan o ağırlığını, belə deyək, Nigar xanımın qızı kimi gedib o Mosulda o gördükləri ki var, onlardan xəbərsiz bir qızdır. Buraxın gəlsin, efirə gəlməsin, buraxın evinə gəlsin. Gətirin evinə. Məryəm özü də bəlkə də indi səhvini anlayıbdır, peşmandır. Amma hətta mənə elə gəlir ki, bu məktubun yazılmasında da o adamların əli var. Biraz sonra oxuyacağım bu məktubu. Gəl bura Fatimə. Mikrofonu götür. Neçə uşağın əlindən aldın? 2 uşağın əlindən aldın. Kim alıb uşaqları əlindən? Uşaqları əlindən həyat yoldaşım. Həyat yoldaşını alıb. Ataları yəni. Ataları. Ayrılmışsan da amma? Ayrılmışım. Fatimənin süjeti var. Həmən süjeti xahiş edirəm hazırlayın. Ona qədər amma sponsorlarımız haqqında məlumatları oxumalıyam mən. Qeyd edeyim ki, əziz tamaşaçılar, mən Mediera Hospitalı ilə danışmışam artıq. Mediera Hospitalı bir çox, belə deyək, bizə müraciət edən, səhhətində problemi olan insanlar ki var idi, onlar bizə müraciət eləyirdi. Mən onlara kömək məqsədi ilə Mediera Hospitalına müraciət etdim, onlar da mənə biz kömək edəcəyik dedi. Dünyanın və ölkənin ən peşəkar həkimləri Mediera Hospitalındadır. Səhhətinizdə hər hansı bir problem varsa bizə də müraciət edəcəksiniz. Qaynar xətti görürsünüz, biz sizi yönləndirəcəyik ora. Qeyd edeyim ki, Mediera Hospitalının dəvəti ilə 7-12 noyabr tarixlərinədək Almaniyadan aparıcı mütəxəssis kimi fəaliyyət göstərən neuropatolog, tibb elmləri namizədi, uzman Samir Həşimov tərəfindən kəskin və xroniki baş ağrıları, migren, epilepsiya, huşun itirilməsi, beyin insultları, beyin qanamaları, baş, boyun və onurğa ağrıları, Parkinson, xroniki mərkəzi beyin iltihabı xəstəlikləri, mərkəzi və sinir xəstəlikləri və sair nevroloji xəstəliklərin müalicəsi həyata keçirilir. Buyurub Mediera Hospitalına gedə bilərsiniz. Bax, ümumiyyətlə, nevroloji xəstəliklərdən əziyyət çəkirsinizsə elə bizim qaynar xəttimizi də görürsünüz. Bizə də müraciət edin ki, biz də sizi Mediera Hospitalına yönləndirək. Qeyd edim ki, ölkənin və dünyanın ən məşhur həkimləri Mediera Hospitalında da əziz tamaşaçılar, səhhətinizdə hər hansı bir problem varsa Mediera Hospitalına müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Zingamega balıq yağıdır. Biləsiniz ki, balıq yağı bizim övladlarımız üçün, balaca balalarımız üçün çox önəmlidir. Çünki balıq yağı uşaqlarda diqqət pozulmasının qarşısını alır, yaddaş, qavrama, məntiqi təfəkkürü formalaşır. Bax, Zingamega həmən balıq yağıdır ki, uşaqlarda diqqət pozulmasının qarşısını alır, məntiqi təfəkkürü formalaşdırır, bilik və bacarıqları artırır. Yeni dərs ili başlayıbdır. Dərs deməli
materialları çox ağırdır. Bax, bu zaman sizə Zingamega balıq yağı kömək edəcəkdir. Qeyd edim ki, Zingamega balıq yağını digər balıq yağlarından fərqləndirən həm də odur ki, qaşıq formasındadır, balıq dadı vermir. Bundan əlavə Zingamega balıq yağı çox zəngindir vitaminlərlə. A, C, Y, D ilə zəngindir əziz tamaşaçılar. Respublikamızın bütün apteklərində satılır. Əgər istəyirsinizsə ki, övladınızın məntiqi, yaddaşı, bilik və bacarıqları möhkəm olsun, bunlar formalaşsın, Respublikamızın bütün apteklərində satılan Zingamega balıq yağını ala bilərsiniz. Digər bir sponsorumuz Virazol qurd əleyhinə vasitədir. Bilirsiniz ki, son dövrlərdə qurd xəstəlikləri çox geniş yayılıbdır. Xüsusilə də uşaqlar arasında əgər vaxtında müalicə aparılmasa, deməli, çox ağır fəsadları olur. Sinir sisteminin zədələnməsi, həzm sisteminin zədələnməsinə səbəb olur. Ona görə də nə etmək lazımdır? Əgər ailədə bir nəfər qurd xəstəliyinə yoluxubsa, dərhal ailənin digər üzvləri də yoxlamadan keçirilməlidir və bu xəstəliyə tutulublarsa, müalicə olunmalıdır. Qeyd edeyim ki, Virazol qurd əleyhinə vasitə bütün apteklərimizdə satılır. Tabletlər böyüklər üçündür, siroplar isə uşaqlarımız üçündür. Digər bir sponsorumuz Femina Xəz Qaleriyası da əziz xanımlarımız bir-birindən gözəl, zövqlə, məsələn, İtaliya və Yunanistandan sizin üçün gətirilib o gözəl xəzləri, geyimləri. Sədərək Ticarət Mərkəzi Elit binası A girişində yerləşir. Yeni bir kolleksiyadır, keyfiyyətlidir, dediyim kimi zövqlə seçilibdir siz xanımlarımız üçün. Eyni zamanda cibinizə uyğundur. Alırsınız bəylərinizi də yanınıza, gedirsiniz, qış gəlir, o gözəl görsənmək istəyirsinizsə, təbii ki, qadınları hər zaman gözəl göstərir. Femina Xəz Qaleriyasına gedəcəksiniz. Digər bir sponsorumuz Xəzər İnşaat 21-ci əsr şirkətidir. Mən istəyirəm ki, yeni ev sahibi olmaq istəyənlər, gözəl bir evə sahib olmaq istəyən bütün ailələr, xüsusilə də gənc ailələrimiz mənə diqqətlə qulaq alsınlar. Belə ki, təmiz havası ilə seçilən Yeni Günəşdə dəniz mənzərəli yaşayış kompleksində, Qara ev layihələrində tam təmirli əziz tamaşaçılar. Bundan əlavə Türkiyə istehsalı olan mebellərlə mənzilə sahib ola bilərsiniz. Bir il ərzində mənzilinizə köçəcəksiniz. Bundan əlavə təklif edilən mənzilərə heç bir ilkin ödəmə etməyəcəksiniz. Sadələşdirilmiş 20 illik ödəmə şərtləri ilə o gözəl evləri əldə edə bilərsiniz. Əlavə məlumat almaq üçün Ulduz 63-62-ə zəng edin. Bundan əlavə mən istəyirəm Xəzər İnşaat 21-ci əsr şirkətinə müraciət edəm, deyəm ki, sizin əvəzinizə zənglərə biz cavab veririk. Xahiş edirik ki, Ulduz 63-62 zəng eləyir bizim tamaşaçılarımız, ona cavab verəsiniz. Digər bir sponsorumuz Gədəbəy suları və limonatlarıdır. Öz məhsulumuz əziz tamaşaçılarımız keyfiyyətlidir. Gədəbəy rayonunun Slavyanka kəndinin Novlu bulağının suyundan istehsal edilir. Şüşə və plastik qablaşdırılmada təklif olunan Gədəbəy limonatlarının duşes, tərxun, üzüm, nar və limon kimi çeşidləri sayəsində əsl limonadın dadını hiss edə bilərsiniz. Məclislərimizin bəzəyidir bizim Gədəbəy suları və limonatları. Digər bir sponsorumuz boya sektorunun lideri Fab Boya, mega qrup boyalarıdır. Artıq Avropaya sıtmağa ehtiyac yoxdur. Belə ki, premium, keyfiyyətli yeni Fab mega qrup boyaları, sədəf boyaları, ipək emulsiyalar, su əsaslı parlaq boyalar, dəfələrlə yuyula bilən iç boyalar, divar kağızı üçün özəl boyalar. Bax, bütün bunların hər biri Fab Boya mega qrupdadır. Siz də Fab Boya mega qrupla yenilənə bilərsiniz. Və mənim təbii ki, təşəkkürüm var. Bizə texniki dəstək göstərdiyinə görə LG-yə təşəkkür edirəm və bildirmək istəyirəm ki, mənim evimdə də elə bütün ümumiyyətlə hamımızın həyatı yalnız LG ilə gözəldir. Yəni LG ilə həyat gözəldir. Əziz tamaşaçılar, mən otellərimizə də bizimlə əməkdaşlıq edən, təşkilatı dəstək verən otellərə də özlərinin təşəkkürümü bildirirəm. Fətəli-xan Xoyski 121-də yerləşən Askar otelə, Əhməd Rəcəbli küçəsi 1-də yerləşən Arival otel özlərinin təşəkkürümü bildirirəm və təbii ki, hər zaman olduğu kimi yenə də bir təşəkkür edəcəm Roman qadın geyimləri dükanına ki, bax, hər zaman məni gözəl, bir-birindən gözəl geyimlərlə təmin edir. Park Bulvarda 2-ci mərtəbədə yerləşir. Əziz xanımlarımız, buyurub siz də deməli, roman qadın geyimlərindən əldə edə bilərsiniz. Süjetimizi izləyək Fatimə ilə bağlı. Fatimə Xaçmaz rayonundan gəlmişəm. Balalarıma görə gəlmişəm. 2005-ci ildə oğlum Rıza dünyaya gəldi. 2006-cı ildə də qızım Sevir dünyaya gəldi. Qızım Sevir dünyaya gələn kimi münaqişələr başladı evimizdə.
Uşağa 3 il ad qoymadılar. Düz 3 il sənədləri də məndədir, gətirmişəm bu dəqiqədə. 2009-cu ildə məni evdən atdılar çölə. Uşağım adsız, familiyasız qaldı. Mən uşağımı gətirdim, özüm zəhmət çəkib, əllərim parça-parça olar, nə bilim, böyütkən yığar, sumaq yığar, sata metr qaldım. Kökündən sənədləri götürdüm, hər şeyi götürüb gizlədmişdilər. Kökündən sənədi pulumla çıxardım, balalarımı metr kal elədim, sənədli elədim. Bağçaya qoydum, məktəbə qoydum, oxutdum. 5 ildir balalarım oxuyur Xaçmaz rayonunda. 5 ildir oxuyur, atası hələ məktəbin yerini bilmir. Qızım deyirdi ki, atama zəng elə dinən ki, mənim arzumdur ki, bu uşaqlar kimi ata gəlib mənim əlimdən tutsun. Mən bunu ona dedim, amma o gəlib bunu eləmədi. Mən 2 balamı əlimdən tutdum. Bu iş məni atdı evdən, içirdi, çəkirdi, öz atasını ipin yerinə bağlıydı. Allah şahiddir, döyürdü atasını. Nifrət edirdim o insana mən. Yenə 5 il dözdüm, 6 il dözdüm. Axırda məni atdı ki, mən qonşudan filankəs qızı alacağım, at çəkmirəm, sən çıx get, mən səni bəyənmirəm. Neçə illərdən sonra başqa bir ailə qurdu, o da dağılmış ailəsi bir ailə qurub uşaqlar var. Mənim balalarımın ögey ana himayəsində saxlaması. Necə oldu uşaq? Məktəb tətili idi, bu zənglədi, tətil olacaq ayın oldu, verərsən uşaqları. Mən də dedim, verimdə nə olar, babası ilə bir getsin. Göndərdim uşaqları burcu. Həmin gün də müəllimədən icazə aldım. Müəllimədə buraxmışdı, düz deyir adam. Buraxmışdı, göndərək. Göndərdim uşaqları buna, avtobusa yola saldım. Özümü xəstəxanada yatdım həmin gün. 15 noyabr tətili, 2015-ci il. Buna göndərdim, apardı uşaqları. Mən 10 gün xəstəxanada yatdım. Sonra uşaqları qaytarmadı. Elə bir ki, bir qurmaydı. Gedib bir sənət çıxartdırdı. Qalxmışdı, mən avqust ayında uşaqları atmışam, 10 dənə qonşunu şahidliğini də gətirdi. Belə bir şey gətirdi, icraçıların əlinə təşkil elədi. Amma mən məktəbdən sübut apardım ki, faktiki Qasqalanlı 15 noyabr tətil günü mən yola salmışam uşaqlar. Uşaqlar oxuyub axı orada. Belən kimi bu sənədi onlar ləqbilər. Hələ ondan məni saldılar məhkəmələrə, ora bura. Uşaqlarımın üzünə 11 aydır, həsrətən, 1 ilə 1 ay qalıbdır. Mikrofonu getir Fatimə. Necə oldu ki, birdən-birə uşaq sənin əlindən alındı? Nə bilim, elə bəlkə özünü uşağa vermək istəmirsən o kişiyə. Mən heç vaxt balamı vermək istəsəydim, körpəlikdən verərdim. Əziyyətli vaxtlarımda verərdim. O boyda eləmişəm mən onlara. İndi özün harada yaşayırsan? Özüm Xaçmazda yaşayıram. Ailə qurmusan? Qurmuşam, bəli. Bəlkə ailə qurduğuna görə elə uşaqları alıb? Nasıl ailə qurmuşam? Mən balalarımı atmamışam, mən onları saxlayıb böyütmüşəm. Ailə qurmuşam, da bir pis iş görməmişəm ki. Bayaq siz orada deməli... Şəfqə xanım, reklamlara çıxırıq. O reklamlardan sonra. Fatimə, reklamlara çıxaq. Yox, Yusuf. Başladı. Bəli, xahiş edirəm, mən bilirəm. Mən xahiş edirəm, siz bilirsəniz deyə, əziz tamaşaçılar, bugün Azərbaycan Respublikasının prezidenti Xoşqədəm Hidayət qızına əməkdar jurnalist adı verib. Bu məqsədlə hamımız onu ürəkdən təbrik edirik. Ben ötürəm sana. Çok sağ ol, teşekkür ederim, çok sağ ol. Minnettarım, çok sağ olun. Size her şey yaraşır. Ben üzr istəyirəm, xahiş edirəm, efir gedir, əyləşin. Mən hər kəsə... İnşallah itənlər də topulacaq, boşananlar da evlənib barışacaqlar. Kəz tamaşaçılar, çox xahiş edirəm, çox təşəkkür edirəm. Mən, çox sağ olun, mən... Bu xəbəri, mən ilk çoxlu mükafatlarım var. 2005-ci ildə cənab prezident tərəqqi medalı vermişdi mənə. Bugün də canlı yayımda rejissor otağından mənim qulağıma deyiləndə bu söz artıq son saniyələr vardı ki, biz reklama çıxmalıydıq. Mənim üçün ən böyük, ən gözəl bir xəbər idi. Mən çox təşəkkür edirəm. Çox təşəkkür edirəm ki, o bu ada məni layiq gördü. Allah bizim dövlətimizi qorusun. Allah bu cür, belə deyək, nə bilim, belə bu, hər söz tapa bilmirəm. Allah hər kəsə, bəli, yaşamışsınız. Allah hər kəsə, bax, mənim kimi bugünkü bu sevinç ki var, o sevinci qismət etsin. Allah yaxşı insanların canını sağ eləsin. Allah cənab prezidentimizə can sağlığı versin. Hər birinci, mənim kimi hər bir kəsi, bu adı gözləyən hər kəsi belə sevindirsin. Və mən istəyirəm ki, dərhal vaxtımız çox qısadır. Mən talelərlə bağlı keçməliyim. Üzr istəyirəm sonda, Yusuf mən, sonda. Üzr istəyirəm, mən istəyirəm ki, tez müzakirəyə keçək. Vaxtımız çox qısadır. Buyur, Fatimə.
Desin də bizə. Bəli. De görə nə istəyirsən? Nə işləyirəm? Mən özüm qadın bərbəriyəm. Belə bacarığım var, yəni. İşim budur mənim. Bəli, şeir də yazıram. Mən balalarımı istəyirəm. Öz balalarıma qovuşmaq istəyirəm. Öz balalarım necə getdi ora çıxdı? Mənim balalarım necə getdi? Yəni həmişə gedirdi, həmişəki kimi gedirdilər, dərdi babasının nənəsinin evidir. İstəyirdilər, mən də göndərdim, humanistliyə eləyib. Yəni mən qəddar ana olmamışam. Onlar mənə nə qədər pislik eləsələr də mən bunu Allah rızası üçün etmişəm. Qaytarmadılar da, onlar elə sərf elədi. Alimentlə bağlı, alimenti ödəmirdi. Bəli. Mənə verilibdi uşaqlar. Sizin yanınızda qalır. Bəli. Deməli, siz də ailə qurmusunuz başqası ilə. O məndən də qabaq qurub, mən də qurmuşam. Siz də, o da ailə qurub, siz də. Bəli. Uşaqlarla da hər müddət nə vaxt istəyirdi, verirdiniz? Bəli, həmişə vermişəm. Sonuncu dəfə uşaqları verməyib, hə? Yox, sonuncu dəfə uşaqları vermədi. Artıq baxdı ki, uşaqların 10 yaşı olub, böyüyüblər uşaqlar. Laf verməsəydi də, görüşməyə görə qoymadı. Müraciət elədiniz siz? Dəfələrlə müraciət eləmişsiniz ki, mənim uşaqlarımı götürüb verməyib? Bəli, dəfələrlə. Məhkəmə nə kimi onlar bir də məhkəməyə verdilər ki, uşaqlar yəni onlarda qalsın, məndə qalmasın, amma səbəbi bilinmədi. Axı səbəbi nə oldu nəticəsi? Məhkəmənin nəticəsi oldu ki, doğrudan da sağ olsun bizim hökumətimiz, məhkəmələrimiz ki, düzgün qərarı verə bildik. Uşaq həqiqətən anada olub, yenə də anada olmaz. Ana baxıb bu uşağa. Məhkəmə qətnamələri səndə var. Bəli, məhkəmə qətnamələri var. Onları təqdim eləyərsən. Onları təqdim eləyərəm. Burada bir xanım da var. Baloğlan Əşrəfovu tanıyırdıq da biz. İnşallah. Baloğlan Əşrəfov bizim çox sevdiyim bir sənətkarımız. Kürəkəniniz ona deməli qara ciyərini vermişdi, yəni. Nə verir? Bəli. İndi bugün bu qadın gəlib həmən şəxsi axtarmağa əziz tamaşaçılar. Kimdir kürəkəninizin adını deyin? Müqəddəs. Müqəddəs. Tanıyırsınız da? Yəni tanıyırsınız və bir reklamlardan sonra biləcəyik ki, bu qadın niyə kürəkən üçün bura gəlib və Baloğlan müəllimlə kömək istəyir əziz tamaşaçılar. Vətənə getmək istəyirəm. Az sonra bizə danışdı. O qədər zənglər gəlir, cavab verə bilmirəm əziz tamaşaçılar. Nəzərə alın ki, canlı efirdir. Jurnalist dostlarıma da təşəkkür edirəm. Bəli, böyük məsuliyyətdir. Əməkdar jurnalist adı çox böyük məsuliyyətdir. Mənə elə gəldi ki, mən daha da məsuliyyətim biraz da artdı. Hər kəsə təbrik edən, hər kəsə mənim üçün telefonlarım dayanmır. Zəng edən hər kəsə minnətdaram və təbii ki, ən böyük təşəkkürüm cənab prezidentədir ki, yəni bu ada yəni layiqdir. Böyük məsuliyyətdir mənim üzərimdə. İnşallah bundan sonra daha böyük uğurlara imza atıram və təbii ki, dövlətimiz, yalnız dövlətimiz üçün. Allah məni, yəni bu adı, belə deyək, bu məsuliyyətin, bunun qarşısına heç vaxt məni utandırmasın. Allah güc və qüvvət versin ki, bu adı doğruldum. Və məktubda qalmışdıq. Mən o qədər həyəcanlıyım ki. Məktubda qalmışdıq. Mən məktublardan öncə bilirəm ki, çox gərgin bir efirdir bugün. Niyə? Çünki Farizin qardaşı Elnur da buradadır. Gəlsin studiyaya Elnur. Bilirsiniz ki, mən İrana getmişdim. Təbii ki, İrana müxtəlif məsələlər var idi. Bilirsiniz, Nigar Mosuldaydı. Mosuldan çıxarıldı dünən axşam. Məryəm, Sadıqova Məryəm sentyabr ayının 30-unda itkin düşübdü və eyni zamanda Hacı xanımın bacısı Əfqanistanda 1993-cü ildə bir Əfqan tərəfindən qaçırılıb aparılan Hacı xanımın bacısı Sevinç vardı. Çox məsələlər vardı və mən dünən, ondan öncəki gün Tehrandaydım, əziz tamaşaçılar, İrandaydım. O cümlədən Elnur, mikrofonu götür, qardaşım Farizin məsələsi ilə bağlı oradaydım. Farizlə görüşdüm və mən Afilə telefonları söndürübdü, anası da özü də telefonlara cavab vermir. Əgər ekran qarşısındadır, bilirəm də ki, məni izləyir. Hətta ona hər zaman yanında olan Agil bəy var, ona da müraciət edirəm ki, mən onları studiyada gözləyirəm. Çünki heç vaxt jurnalist olaraq
qarşı tərəfi dinləmədən nəyisə vermək istəmədim. Hər şey obyektiv olmalıdır. Hər şey obyektiv olmalıdır. Ona görə xahiş edirəm ki, studiyaya gəlsinlər və eşitdi, bağladı. Məhkəmə bilmirəm, hələ heç nə demək istəmirəm. İstəyirəm ki, sponsorlarımızla bağlı məlumatları verim. Əziz tamaşaçılar, baş sponsorumuz ölkənin bir nömrəli tibb müəssisəsi Medera Hospitaldır. Əziz tamaşaçılar, biləsiniz, hər hansı bir xəstəliyiniz varsa, mütləq bizə müraciət edin. Qaynar xəttimizi də görürsünüz. Dünyanın və ölkənin ən məşhur həkimləri Medera Hospitalındadır. Medera Hospitalının direktoru, eyni zamanda qulaq, burun, boğaz xəstəlikləri üzrə mütəxəssis doktor Qəhrəman Qəhrəmanov da sizin yolunuzu Medera Hospitalında gözləyir. Əgər Qəhrəman Qəhrəmanov tərəfindən qulaq, burun, boğaz, anadan gəlmə, qurd ağız, dovşan dodaq, boynun xoş xasiyyətli şişləri, o cümlədən zob əməliyyatları və s. əməliyyatlar çox uğurla həyata keçirilir. Əməliyyatlar endoskopik və mikroskopik üsullarla həyata keçirilir və nəzərinizə çatdırırıq ki, məktəblərin payız tətili ilə bağlı 10-20 noyabr tarixlərinədək bir çox əməliyyatlarda 25% endirim olacaqdır. Qaynar xətti xatırladıram 992. Bundan əlavə mən istəyirəm ki, Sabah Qəhrəmanov bizim studiyamızda olsun. Mən onu dəvət etmək istəyirəm studiyamıza. Çünki burun, boğaz, anadan gəlmə, qurd ağız, dovşan dodaqlılıq, zob əməliyyatları, bununla bağlı bizə çoxlu müraciətlər var, əziz tamaşaçılar. Mən həmən xəstələrimizdən də xahiş edirəm ki, sabahları mütləq bizə danışa gəlsinlər. Çünki doktor Qəhrəman Qəhrəmanov burada olacaqdır və mən axı həmişə deyirəm ki, mən istəyirəm ki, tamaşaçılarımıza kömək edək. O problemləri olan insanlara kömək edək. Sağ olsun Medera Hospitalı və onun rəhbərliyi də ki, bu işdə mənə yardım edəcəklər. Bundan əlavə, eyni zamanda plastik, estetik və rekonstruktiv cərrah professor Əlirza Orcecen 7, 8, 9, 10 noyabr tarixlərində Medera Hospitalındadır. Əziz xanımlarımız, əgər hər hansı bir kompleksiniz varsa, mənim çox sevdiyim həkim, mənim də həkimim olan plastik, estetik və rekonstruktiv cərrah Professor Əlirza Orcecen 7, 8, 9, 10 noyabr tarixlərində Medera Hospitalında hər növ üzgənçləşdirmə, burun, qulaq və çənə deformasiyaları, mamoplastika, artıq çəki və piylənmənin estetik korreksiyası və digər rekonstruktiv əməliyyatları tibbin ən son metodları ilə deməli həyata keçirəcəkdir. Və digər bir sponsorumuz Zinga Mega balıq yağıdır. Əziz valideynlərimiz, bilirsiniz ki, uşaqlar üçün balıq yağı olduqca vacibdir. Balıq yağı omega 3-ün əsas və yeganə mənbəyidir. Yəni bu mütləq omega 3 xaricdən daxil olmalıdır uşağınızın orqanizminə. Bax, bu baxımdan Zinga Mega balıq yağı ən keyfiyyətli, balıq dadı verməyən, qaşıq formasında uşaqlarınızın rahatlıqla qəbul edə biləcəyi bir balıq yağıdır. Respublikamızın bütün apteklərində satılır. Vitamin A, C, Y, D ilə çox zəngindir. Biləsiniz ki, balıq yağı uşaqlarda görmə qabiliyyətini artırır, göz yorğunluğunu aradan qaldırır, immuniteti gücləndirir, tərləmənin qarşısını alır, iştahının artmasına səbəb olur. Qeyd edeyim ki, uşaqlarda eyni zamanda diqqət pozulmasının qarşısını alır, yaddaş, qavrama, bilik və bacarığı formalaşdırır. Ona görə gedəcəksiniz, Respublikamızın bütün apteklərində satılan Zinga Mega balıq yağını alacaqsınız. Digər bir sponsorumuz Verazol, qurd əleyhinə vasitədir. Biləsiniz ki, Verazol nə zaman yaranır? Yaxşı yuyulmamış meyvə tərəvəz, gigiyenik qaydalara riayət etməmək, bax, bu zaman qurd xəstəliklərinə yoluxa bilərsiniz. Əgər ailənin bir üzvündə varsa, digər üzvləri də yoxlanılmalıdır və vaxtın da müalicə olunmasa çox ağır fəsadlara yol aça bilir, xüsusilə də uşaqlarda sinir sisteminin zədələnməsi, həzm sisteminin zədələnməsinə səbəb olur. Verazol qurd əleyhinə vasitə yeganə vasitədir ki, sizi asanlıqla bu xəstəlikdən xilas edəcəkdir. Tabletlər böyüklər üçündür, siroplar isə uşaqlarımız üçündür və Respublikamızın bütün apteklərində satılır. Digər bir sponsorumuz Femina Xəz Qaleriyasıdır. Əziz xanımlarımız, gözəl, zövqlü İtaliya və Yunanistandan gətirilmiş keyfiyyətli və cibinizə uyğun xəz dəri geyimləri sizin yolunuzu Sədərək Ticarət Mərkəzi Elit binası A girişində gözləyir. Digər bir sponsorumuz təbii ki, çox gözəl evlərin olduğu, gözəl mənzillərin olduğu Xəzər İnşaat 21-ci əsr şirkətidir. Yeni Günəşlidə dəniz mənzərəli yaşayış kompleksində, Qara Qarayev layihələrində
Tam təmirli, üstəlik Türkiyə istehsalı mebellərlə təmin olmuş evlərə sahib ola bilərsiniz. Yetər ki, Ulduz 63-62 zəng edin və bir il ərzində mənzilinizə köçə bilərsiniz. Digər bir sponsorumuz Gədəbəy suları və limanatlarıdır. Dadlıdır, ləzzətlidir öz məhsulumuzu Gədəbəy rayonunun Slavyanka kəndinin Novlu bulağında istehsal olunur. Şüşədə plastik qablaşdırmada təklif olunan Gədəbəy limanatlarının duşez, tərxun, üzüm, nar və limon kimi çeşidləri sayəsində əsl limonadın dadını hiss edəcəksiniz. Digər bir sponsorumuz boya sektorunun lideri Fab Mega boyasıdır. Artıq Avropaya tutmağa ehtiyac yoxdur. Çünki premium keyfiyyətli yeni Fab Mega qrup boyaları, sədəf boyaları, silikonlu lüks fasad boyaları, parlaq fasad boyaları, dəfələrlə yuyula bilən iç boyalar. Bax, bütün bunların hər biri Fab Boya Mega qrupdadır. Siz də Fab Boya Mega qrupla yenilənin. Və yenə də deyirəm, Medera Hospitalına müraciət etmək istəyənlər, onurğasında problem olanlar, qulaq, burun, boğaz, eyni zamanda əziz tamaşaçılar, təbii ki, qurd ağızlıq, dovşan ağızlıq və bununla bağlı müraciət edin. Çünki sabah Qəhrəman o bizim studiyamızın qonağı olacaqdır. Görək kimləri mən pulsuz, heç bir nəsiz Qəhrəman müəllimlə göndərəcəm Medera Hospitalına. Bəli, əsas şudur da, əsas yardım edək, insanlara yardım edək. Nə qədər insanlar bizə müraciət edir. Mən istəyirəm, bu arada mən Cahit müəllimə öz dərin təşəkkürümü bildirirəm. Göz həkimi minlərlə insanın gözünə nur verən doktor Cahit Şahbazova buradan təşəkkür edirəm və bildirmək istəyirəm ki, onlarla mənə müraciət edən insanları göz əməliyyatına göndərdi. Hətta burada da var, mənə biraz kim idi, mənə yaxınlaşdı, gözdə problemi vardı, qalxın ayağa. Kimlər isə qalxın ayağa. Sizi də mən göndərəcəyəm. Gedirsiniz, deməli, nömrəni götürürsünüz bizim əməkdaşlarımızdan. Doktor Cahit Şahbazova müraciət edirsiniz. Sabah doktor Cahit Şahbazovu da dəvət edirəm. Çünki bir ailəni də əməliyyat etdi. Bundan əlavə bunu mütləq deyəcəyəm. Həmişə qaçırıq xarici ölkələrə. Dünən İrandan gəlirdim. Mənə bir nəfər hava limanında yaxınlaşdı. Dedi, xoş gedəm xanım, sizə təşəkkür edirəm. Qızımın gözü üçün gəlirdim İrana. Cahit Şahbazovun yanına getdim və qərara gəldim ki, bizim həkimlərdən yox. Yetər ki, yaxşısını tapaq. Cahit Şahbazov alqışlayıram. Və mən istəyirəm ki, vaxtımız, istəyirəm tamaşaçılara da söz verəm mən. Problemlərinizi bilmək istəyirəm. Problemlərinizi, sizə nə idi problem? Uşağa görə gəlmişdik, 6 barmaqdır uşaq. Uşaq. 6 barmaq. Hansı? Sağ ayağımda. Baxa bilərəm. 2 dənə baş barmağım var. Vay. Ay, sabahlar aparmışdınız daha öncə həkimə? Keçən il aparmışdım. Uzidən də çıxıb. Nə dedi həkim? Keçdirmək mümkündür dedi. Mən istəyirəm ki, sabah buradan elə Medera Hospitalına müraciət edirəm. Plastik, estetik, rekonstruktiv cərrah. Türkiyənin ən məşhur plastik cərrahlarından biridir Alizə bəy. Mən xahiş edirəm sabah Alizə bəy burada olsun. Siz də burada olun. Həm baxarıq bəlkə də kömək etməyə razılıq verdi. Siz də problemlərinizi deyin mənə. Sonra reklam arasında məni öldürürsünüz. Başqa mənim yoldaşımın problemi var. Boyun boğaz cərrahı. Xəstəliklərlə bağlı sizi göndərdim. Gedirsiniz ora. Xəstəliklərlə bağlı ora gedəcək. Vərəsəliklə bağlı biz neçə müddətdir deyirik Şəfiqə xanım. Xahiş edirəm bu vərəsəliklə bağlı reklam arasında siz bir danışın. Danışın sonra yığ və bir gün deməli müzakirə olacaqdır. Yaxınlarını axtaran şəxslər var. Mən heç itkinlərlə bağlı oxuya bilmədim. O qədər. Hara gedib oğlunuz? Volqaqrada gedib neçənci ildə? 2011-ci ildən yoxdur. 2001-ci ildən yoxa çıxıb. Adını soyadını deyək. Hüseynova Tapdıq Hüseynoğlu. Hüseynov Tapdıq Hüseynoğlu. Mənzil. Mənzil problemidir sizdə. Nədir probleminizi deyin? Xanım, bax. Problemim. Siz tərpənə qədər mən artıq başqalarına müraciət edəcəm. Nə üçün gəlmişdiniz, nənə? Qocalar evinə yerləşdirək sizi. Niyə? Düzdə qalmış. Hani oğlun, qızın yoxdur? Amma 2 aydır mən... Hardan gəlmisiniz? Gədəbəy. Gədəbəydən gəlmisiniz. Buyurun, keçin. Əyləşin sabahları. Ya da burada oturun, sabahları burada olun. Sabah burada olun. Oldu? Xoşqədəm xanım, qardaşımı gəzirəm Fərzəli Umud Leninqrada. Neçənci ildə? 2004-cü ildə. Adın soyadın deyil? Fərzəliyev Umud Əlqasımoğlu. Fərzəliyev Umud Əlqasımoğlu'nu axtarırsınız. Sizin məsələnizi bilirəm. Sizdə də siz deməli araşdırılır sizin məsələniz. Burada olacaqsınız. Sonra sizdə
Və bu romanı da axtarılan da itkinlərlə bağlı oğlunuzun adının Cəbrailov Vüqar İsrailoğlu. Cəbrailov Vüqar İsrailoğlu. Şəkli geçsin ekranda Şahin. Cəbrailov Vüqar Tərzəliyev, hə? Tərzəliyev. Yox, Ümid deyil, Ümid deyil, Ümid deyil. Ümid danışandır, yəni. İtkinləri mən istəyirəm bir-bir deməli xatırlayaq. Kərimov Sarvan Ağalıoğlu 1982-ci ildə anadan olubdu, itkin düşübdü. Fərzəliyev Ümid Əli Qasımoğlu, biraz öncə mən adını çəkdim, şəkli ekrana gəlsin, itkin düşüb. Nuriyev Ruhin Nizamioğlu, itkin düşüb. Xəlilov Anar Nuruoğlu, itkin düşüb. Ağayev Lətif Mədətoğlu, itkin düşüb. Əliyev Fazil Mürsəloğlu, itkin düşüb. Məmmədov Məmmədəmin Əli Ağaoğlu, itkin düşüb. Abdullayev İsa Bayramoğlu, itkin düşüb. Əliyev Rəşad Vüqaroğlu, deməli 2016-cı il iyul ayından Türkiyədən yoxa çıxıb. Xəlilova Xəyalə Ramiz qızı axtarışlarımız gedir. 20 yanvarda görülməsi ilə bağlı xəbər aldıq Xəyalənin. Mən çox istəyirəm ki, anası studiyaya gəlsin. Nədənsə ana studiyaya gəlməkdən qaçır Şəfiqə xanım. Xəlilova Xəyalə Ramiz qızı gördük. Sadıqova Məryəm Məqsəd qızı sentyabrın 30-da evdən çıxıb geri qayıtmayıb. Atası və anası studiyamızdadır. Mərdanov Tural Adıgözəloğlu 2015-ci il mayın 1-də işlədiyi yerdən çıxıb və bir daha geri qayıtmayıb. Musayeva Arifə Mustafa qızı dünən 5-ci gün mən elan etdim, tapılıbdı artıq. Ailəsinin yanındadır. Onun deməli şəkli ekrandan götürülsün, məlumatda çıxarılsın. Gülbalayev Adıgözəl Bayramoğlu 2016-cı il martın 3-ü Şabran rayonunun Qəndab kəndində itkin düşüb. Hüseynov Gündüz Məhəmmədoğlu 2014-cü ildə yoxa çıxıb. Bədəlov Emil Əlioğlu Bakıda Elmlər Akademiyası metrosunun yaxınlığında 16-6-cı ay 2015-ci ildə yoxa çıxıb. Ana buradadır, studiyamızdadır. Hər gün buradadır bu qadın. Əziz tamaşaçılar, xahiş edirəm Emil Bədəlov Əlioğlu'nun şəklinə çox diqqətlə baxın. Əgər bu şəxslə bağlı hər hansı bir məlumatınız varsa bizə məlumat verin. Düzdür, zənglər gəlir, onu müxtəlif yerlərdə görməsi ilə bağlı xəbərlər gəlir. Amma nəzərə alın ki, bu ana ağır xərçəng xəstəsidir. Xəstəxanaya belə getmir, buradadır. Deməli, Fərzəliyev İbrahim Həsənoğlu 2016-cı ildə yoxa çıxıbdır. Deməli, Yevlax rayonundan avqustun 4-də Yevlax rayonuna gəzmək adı ilə gedib və bir daha geri qayıtmayıbdır. Fərzəliyev İbrahim Həsənoğlu şəkli ekrandadır, əziz tamaşaçılar, diqqətlə baxın. İsmailov Asif Arifoğlu itkin düşüb. Rəşidova Xalidə Şəmsəddin qızı itkin düşüb. Vüqar Cəbrailov İsrailoğlu itkin düşüb. Zərbəliyev Nizami Firudinoğlu itkin düşüb. Dünyamaliyev Elşən Etibaroğlu itkin düşüb. Abdullayev Mikail Tahiroğlu itkin düşüb. Əliyev Ramal Fərmanoğlu Rusiyanın İrkutsk vilayətində itkin düşüb. Mən deməli belə dəhşətdir. Mən dəhşətə gəlirəm ki, niyə axı, niyə? Mikrofonunuz varmı? Nəsə demək istəyirdiniz siz? Məryəmlə bağlı nə zənglər gəlib əməkdaşlarımızdan, yenə də Məryəmi Gənclik metrosunun yaxınlığında gördüm deyənlər var. Amma mən istəyirəm ki, Məryəmin anası danışsın ki, siz biləsiniz ki, Məryəmin üstündə evdən çıxarkən əynində nə vardı? Məryəm çıxarkən evdən üstündə hicablı libas var idi. Rəngi nə idi? Hicablı libas idi, qara rəngdə. Qara deyəndə ki, o evdən çıxanda ətək idi qara, bir də ki əlində kofta idi. O biraz ama şeydi, kletkalı. Boyu neçə idi Məryəmin? 1.70. 1.70. Uzun boy qızdı. 18 yaşında qız, 1.70. Məsələn, arıq idi, yoxsa belə? Nə arıq idi, nə də ki normal. Yox, mən nənəsi zəng elədi, dedi ki, qız evdə yoxdur. Məryəmin atasının adı nədir? Məqsəd. Məqsəd qardaş, siz nəyi gizlədirsiniz? Mən hüquqşünas olsam da, o hüquqşünaslar həm də ki, insanı oxuyub psixolog kimidir. Və mən bilmək istəyirəm ki, sizə nəsə içinizdə əziyyət verir. Bəlkə onu açıb deyəsiniz. Xahiş edirəm sizdən. Çünki bayaq yoldaşlığınıza da dediniz ki, mən deyərəm ha. Xahiş edirəm. O evdə hicablı libaslar çəkdirirdi, şəklini çəkirdi. Bəlkə kömək eləmiş olar. Hicablı libaslar çəkirdi. O da mənə iradın göstərir ki, deyir ki, o şəkilləri çəkəndə sən gərək qoymayaydın çəkmə. Niyə qoyurdun çəkmə? Dedim, indi şəkil söhbəti deyir axı.
indi uşağımız itib, biz onun dalına düşmüşük. Şəkil söhbəti keçmişdə qalıb. Əsas mənim uşağımın tapılmasıdır. Mən buradan müraciət eləmək istəyirəm. Xaçmaz rayon Ağsaqqallar Şurasına, Elman dayıya. Mənim qızım dəfələrlə WhatsAppda yazıb Elman dayı haqqında. Oradakı olan ailə, Turalın ailəsi, atası Sərxan, anası Sevil, bacısı Sevda, Sevdanın yoldaşı Mahir, bizlə danışıb, WhatsAppda danışan adam, qardaşı Abdullah, o birisi bacısının adı da Nailədir. Bir də ki, Xaçmaz rayon... Mən indi bilmək istəyirəm, Şəfiqə xanım biraz öncə bir sual verdi, Məqsəd müəllim sizə. Dedi ki, nəsə aranızda nə olub ki, Şəfiqə xanım onu tutdu? Heç nə, o mən şəxsən ürəyimdə hisslərim mənə deyir ki, ata nəyəsə gizlədir. Bu bir, ikincisi də mən bir hiss elədim ki, o yoldaşına dedi ki, yiyərəm hamısını. Elə mən onu deyim. Yox, o deyil. Bir, ikincisi də qızın sənə bir söz deyib. O Tural zat heç kim yoxdur. O qrupirovkadır. O aydındır. İcazə verin Məqsəd mənim o suala cavab versin. Məqsəd mənim, həqiqətənmi? Yəni, əgər burada demirsinizsə, mən yenə deyirəm. Mən sizə xüsusi minnətdaram. Hər ikinizə. Həyat yoldaşınıza da, sizə də. Çünki siz Məryəm kimi, bəlkə də balanızı bilmirəm, biz xilas edə biləcəyik ya yox, inşallah xilas edəcəyik. Amma xilas etməsək də, Məryəm kimi neçə-neçə balamızı bugün artıq xilas etdik deyə bilərəm. Ki, valideynlər artıq sizin durumunuza düşmək istəməyəcək. Bəlkə nəsə bilirsiniz, mənə demirsiniz. Əgər efirdə demək istəmirsinizsə, bəlkə efir kənarında, yəni heç bəlkə ictimailəşdirmək istəmirsiniz. Yox, burada ictimailəşdirməklik, yəni qorxulu da bir şey yoxdur, ayıblı da bir şey yoxdur. Bəli, yəni bu elə bir şeydir ki, bundan heç kim sortalanmayıb, düzdürmü? Sortalanmayıb. Mən nəyi demək istəyirdim ki, yəni o hicaba, yəni bu qara libasa bürünəndə qız bürünüb həvəsindən şəkil çəkdirirdi. Mən o şəkilləri görürdüm, üzü bağlı. Mən onu deyirəm ki, niyə sən onun qarşısın, vaxtını, mən qarşısını alırdım, alıb deyirdim, belə üzüyü bürüb şəkil, nə çəkdirsən ki, açıq bir müasir insan, müasir devirdə yaşayırıq, belə o. Mən ona görə deyirdim ki, sən onun qarşısını, mən evdə olmuramsa, sən bunun qarşısını ala bilərdin da, bir ana kimi öyle, oldu mu? Mən onu deyirdim, başqa burada heç bir şey yoxdur. Yəni, belə şeyləri boş bıraxanda, axırı da gəlib belə şeylə nəticələnir. Başa düşürsünüz? Yəni, aydındır. Hə. Yəni, amma mən istəyirəm bir ata kimi, sizin aranızda Məryəmlə nə olub, olmayıb, biraz sonra da, yəni biz bunları, bu məktubda elə şeylər var ki, mən bunu oxuyacağım, amma inciməyin, bu məktubu mən oxuyacağım. Bu məktub oxunacaqdır burada. Sizin... Buyurun. Üzr istəyirəm. Orada nə yazılıb, nə yazılmayıb, mən bilmirəm. Bəlkə müraciət edəsiniz Məryəmə. Məryəmə mən müraciət elədim, keçən verilişdə də müraciət elədim. Yenə də müraciət edirəm ki, qızım, xahiş eləyirəm səndən o ibadət elədiyin Allah xatirinə. Götür telefonu, zəng elə bizə, bizi bu zülümə qoyma. Qoyma bizi bir zülümə, ora, bura, nə qədər yeri mən gəzmişəm. Ananı üz üstə qoyub belə qaçmaq hansı dində ibadətdə var? Xahiş edirəm onu saxlayanlar, bəli, saxlayanlar, Allah xatirinə. Zəng eləyin, biz heç kimə tutmuruq, kəsmirik. Bir dənə söz verirəm, mən istəyirəm ki, mənə onlar bilsin. Mən sizə söz verirəm ki, əgər siz, bax bugün qaynar xəttimizi görürsünüz, mənə zəng eləsəniz və ya mənə yox, anaya zəng edib desəniz ki, Məryəm buradadır, efir, ekran, hər şey geçsin, mən milyonların qarşısında söz verirəm. Bax, bu ataya, anaya və o körpə balamıza görə heç bir şey demədən bu məsələni burada qapadacağım. Bu məsələni burada qapadacağım, amma yazıqdır bu ata-ana. Özünüzü onun yerinə qoyun. Həyat bumerangdır. Gec və ya tez geri qayıdır insanın özünə etdikləri. Mən üzr istəyirəm. Yəni, o hansı ki, indi o insanlar ki, qızımı o çəkib öz tərəflərinə, atadan, anadan imtina elətdiriblər ki, güya bunlar əqidəli, dinə yaxın, Allaha yaxın insanlardır. Mən belə başa düşürəm ki, indi mənə elə gəlir, o insanlarda nə Allahov var onların bədənində, nə də ki, onlarda əqidə var. Çünki olsaydı, bir aydan çoxdur biz axtarışdayıq, televizorda çıxdıq. Bunlar
yəni insanlıq olsaydı, onların qəlbində insan olsaydı belə olmaz. Məncə də. Çünki çox gözəl anası da dedi ki, heç birində yoxdur ataya, anaya arxa çevirib getmək. 18 yaşında bir qızı atanın, ananın üzünə ağ edib, arxasını çevirib apartmaq sizcə nə deməkdir? 3 körpəni aparıb odun alovun içərisində, baxın, telefon əlimdədir, yəqin tamaşaçılar da diqqətini çəkdi, bax, dayanmadan göz yaşlarıdır, dayanmadan sizi gözləyirəm, heç yerə çıxa bilmirəm, qorxuram, yalvarıram Xoşqədəm xanım, sizə qurban olum, 3 körpəmi xilas edin, yalvarıram Xoşqədəm xanım, bu körpənin günahı nədir, uşağının şəklini göndərir, dayanmadan, çünki saatla danışırıq biz onunla, saatla danışırıq. Bu saatlarda bu telefonu ona görə əlimə alıram ki, bu saatda artıq onun mənə yazması saatıdır. Mən bu körpələr, o göndərdiyi səsi indi mən dinlətdirəcəm. Nigar xala, sənə səbir diləyirəm. Sizə səbir diləyirəm, xahiş edirəm, bu səsi eşidərkən özünüzü ələ alın. Bu qədər dözmüsünüz. Bu qədər dözmüsünüz. Birazca dözün. Nəzərə alın ki, Məryəmi də, sizin qızınız da, o gül balalar da Allah sizə kömək olsun. Bizim dualarımıza onların ehtiyacı var. Dualarımıza onların ehtiyacı var və Məryəmlə bağlı yenə bir zəng gəldi. Anasının bu çıxışından sonra o zəng gəldi. Əziz tamaşaçılar, Məryəmi dünən gördüm deyən o şəxsi deməli efirə qoşacaq, amma indi reklamlara ayrılaq. Farizlə görüşmüşdüm, əziz tamaşaçılar, o görüntüləri gördünüz. Dünən Tehranda Fariz və Afilənin məhkəməyə vermişəm dediyi Əkbər bəy, hə? Hacı Əkbər gəldilər. O qədər böyük faktlar çıxdı ki ortaya. Yəni, mən pul üçün məhkəməyə verməyə deyirdi ki, mən pul üçün vermişəm məhkəməyə. O məhkəmə deyilmiş. Tamam başqa məsələ ilə bağlı. Yazıq kişi qalıbdır belə. Hərcidir günahkar. Günahkar hərcidir, amma kameralar gəlib ortaya məlum olubdur ki, ay Yusif müəllim. Bu hərcilərdən dəsə Hərci Şamil bağı tayf elə. Mən istəyirəm ki, bizim neçə dəqiqəmiz var Şahin, öncə onu bilim. Mən bu məktubu, bəli, bu deməli Salam Xoşqədəm xanım, Məryəmlə bağlı yazır. Sizə bu ismarıcı ailəmdən gizli olaraq yazıram. Mən Məryəmin rəfiqələrindən biriyəm. Sizə bir məsələdə aydınlıq vermək istəyirəm. Ümid edirəm ki, sizə bu məsələdə yardımcı olaram. İyul ayına qədər Facebook sosial şəbəkəsində iyul ayına qədər Məryəmlə dost olmuşam. O mənə bütün dərdlərini mənə yazmışdı. 1. 10 iyulda Məryəmin xalası Bakıdan Sabirabada gəlib, mikrofonu götürün. 10 iyulda gəlibmi? 8-i gəlib, bəli. 10 iyulda Məryəmin, bəli. Hə. Məryəm onu görmüşdü. Məryəmin xalası Mehriban xanım tez-tez Məryəmgilə gəlir və Məryəm təhsilinə evində vaxt ayıra bilmirdi. 11 iyul tarixində Məryəm təhsil aldığı yerdən gəlib nənəsigilə. Doğrudur. Nənəsigilə gəlib. Orada qalmışdı. Nənəsigildə ailə daxili mübahisə olmuşdu. Məryəm nənəsigildə təhsilə vaxt ayıra bilmir. Nənəsi də tez-tez babası ilə mübahisə edir. Ola bilər. 2. Məryəmin atası 5 ildən çoxdur ki, Ukraynada yaşayır və başqa xanımı var. Doğrudur. Yanlış məlumatdır. Eyni zamanda orada işləyir. Atası ilə qızının arasında böyük bir uçurum vardı. Burada bəzi şeylər var, mən onu oxumuram. Çünki olmaz. Məryəm Facebookda məni iyul ayında blok atdı. Özünə qapalı, emosional bir qız idi. Onun böyük xəyalları vardı. Onun hal-hazırda etdiyi hərəkətinin səbəbkarı ailəsi, babası, nənəsi və xalasıdır. Ona yetərincə vaxt ayırmırdılar, Xoşqədəm xanım.
Yalnız anası ona sahib çıxırdı, vəssalam. Məryəm haqqında bunları deyə bilərəm. Bacılar qrupuna isə yuxarıda yazdığım səbəblərə görə, başqa bir niyyətlə aldadılaraq qoşulmasına və ölkədən qaçmasına görə deyə bilərəm. O aldadılıb. Və bir sözlə deyim ki, o bacılar qrupuna iyul tarixində qoşulub. İyula qədər onlarla heç bir əlaqəsi olmayıb. Bu doğrudurmu? Yazırdı, bilmirəm. Və ölkədən qaçmasını istədiyini mənə demişdi. Eyni zamanda o bu istəyi bir neçə dəfə, hətta bir neçə dəfə cəhd etmək istədi, amma alınmadı. Verilişdən sonra mən atası ilə görüşmək istəyirəm. Yəni mən bu ikinci səhifəni bilmirəm, necə oxuyum, yəni özləri oxusun.